Salam axşamınız xeyirli olsun. Üzbəüz verilişini izləyirsiniz. Bir neçə gündür artıq biz Ermənistanın Azərbaycanla dövlət sərhədində həyata keçirdiyi təxribatlardan danışırıq. Qeyd eləmək istəyirəm ki, bugün məlum olduğu kimi Müdafiə Nazirliyi də rəsmi məlumat yaydı. Şəhidlərimizin sayı artdı. 21 daha şəhidimizin siyahısı elan olundu və ümumilikdə 71 şəhidimizlə bağlı məlumat verdi. Allah hər birinə qəni-qəni rəhmət eləsin. Yaralılarımızı Allahdan can sağlığı diləyirik. Biz bu məsələləri müzakirə eləyəcəyik. Qonağımız hərbi analitik Alparslan İmanqulu. Xoş gəlmisiniz. Xoş gördük. Hər vaxtınız xeyir. Bir neçə dəfə müzakirələr gedir, izləyirəm. Bu məsələlərin içindəsiniz, məlumatlısınız və çox ətraflı da fikirləriniz olur. İstərdim ki, sizin həm də bizim tamaşaçılar üçün də bir rəylərinizi bilək. Bugün biz həm də bir məlumat aldıq ki, artıq Ermənistanın bu həmləsindən sonra çox ciddi texnika etkisi var. Çox ciddi şəxsi heyət, 450 nəfər şəxsi heyətini itiribdi. S-300 belə deyəkdir, havadan, hava hücumundan müdafiə radarını itirib, darmadağın olub, texnikasına 10 illərlə özünü dirçəldə bilməyəcək bir həddə gəlib çatıb. Sizcə dərs olacaq bu? Ermənistan bir terror devletidir. Bunu dəfələrlə mən ifadə etmişəm. Bu terrorizmin məğzi biraz fərqlidir. Burada bir devletin devletlə qarşı durması, tərəflərdən birinin zərər görməsi və bundan bir növü usanıb mən təslim deməsi və yaxud da artıq bir nöqtədə razılaşması kimi baxa bilmirik. Çünki buna bu şəkildə yanaşılsaydı normal şərtlərdə 2020-ci ildə bunlar artıq 10 noyabr bəyanatından sonra artıq sülh sazişinə imza atardılar. Onun da davamında sərhədlərin delimitasiya olunmasında ən azından maraqlı olardılar. Heç biri edilmədiyinə görə demək ki, bu məsələ burada mövcud yaşayan erməni xalqının marağı deyil. Çünki bir xalqın marağı necə formalaşır, necə ifadə edilir, buna baxmaq lazım. Biz təbii ki, bugün biz sosial mediyadan izləsək görərək ki, sanki erməni xalqı revanşistdir, erməni xalqı müharibə istəyirmiş kimi, yeni torpaqlar istəyirmiş kimi bir hava var. Bu da bir informasiya müharibəsidir. Düşünmürəm ki, o şəkildə düşünən bir erməni xalqı var. Onlar çünki həm vətən müharibəsində bunların minlərlə itkiləri oldu. Və milyardlarla zərərə uğradılar və ondan bəri də heç də iqtisadiyyatlarını toparlaya bilmədilər. Və mövcud şəraitdə normal düşünən bir insan bunun davamında ancaq hakimiyyəti bir şey zorlaya bilərdi və onu etdilər. Paşinyan baxmayaraq ki, uduzmuş bir rəhbər idi, siyasi rəhbər idi, Paşinyanı mövcud vəzifəsində saxladılar, yenidən seçdilər. Bu deməkdir ki, bizim gördüyümüz o informasiya, yəni o informasiya oyunları və normal xalqın rəyi tamam fərqlidir. Yəni, xalqın rəyi ilə Paşinyan əgər orada qalıbsa, bunlar demək ki, heç də müharibənin tərəfdarı deyirlər. Və yaxud da heç də belə revanşist düşüncələri bundan sonra daşımaq istəmirlər. Bu məsələ önəmlidir. Onun da bunlar tərəfindən, belə deyim, xüsusən də Paşinyanın son dönəmlərdə o sərsəm davranışları, yəni bir ara qalxıb da sülh sazişini imza atırmış kimi davranması, sonra daxili auditoriyada müəyyən siyasi terrorist qanatlar üçün başqa sözünü dəyişərək başqa ifadələr verməsi. Biz bunu ayın 12-sindən bu tərəfə görürük, açıq şəkildə görə bilirik. Çünki ayın 12-sindən 13-ünə keçən gecə olan əməliyyatlar və onun davamında təxminən bir 72 saatlik bir gedən döyüşlərdə, bu döyüşlərdə ciddi mənada itkilərə məruz qaldılar. Bundan başqa Azərbaycanın daha əvvəl dediyi tələblər məcburən yerinə yetirilmiş oldu. Çünki bir sıra strateji əhəmiyyətli yüksəkliklər, çox mühüm ərazilər hal-hazırda nəzarətimizdədir ki, mən daha da təfərrüata getmək istəmirəm. Yəni biz tarixi torpaqlarımızı rahatlıqla görə bilirik. Bu qədər açıq. İrəvan görüsü yolu tam nəzarətimizdə. Biz rahatlıqla görə bilirik. İstisuflar. Təbii ki, bizim normal qanında, qanında irsinin qanı axan, soyunu keçmişini bilən, tarixini bilən bilən insan, o bir mənalı olaraq öz tarixi ərazilərini arzulamalıdır, diləməlidir. Amma biz heç də qalxıb da 2000 il əvvəl, 3000 əvvəl ərazidən bəhs etmirik. Yəni, Metaxandan danışmırıq. Biz bugün normal 1918-20-ci illərin xəritəsində müvafiq olaraq, hansı ki, konstitusiyamızda da bəhs olunub. Yəni, bərpa olunmuşuq o ərazilər nə olmalıdır? Delimitasiyada mütləq nəzər alınmalıdır. İndi mövcud şəraitdə bunlara bu qədər zərərdən sonra bunlar yenə eyni şəkildə davranarmı? Normal bir dövlət olsa xeyir. Amma dırnaq arası Ermənistan Respublikası dövlət deyil.
İdarə olunurlar, alet o bir alınır. Terörist qüvvədir. Müxtəlif siyasi qanatlardan idarə olunur və onu idarə edən qanatlar istər Rusdur, istər Farsdır, istər Fransızdır, istər İngilisdir, istər Amerikalısıdır. Hər birinin bir marağı var, o maraqların çatışması var. Gözəl və belə deyim, bizim adımıza müsbət olan odur ki, bu hal-hazırda bu maraqların çatışması Azərbaycan torpaqlarında deyil. Bir zamanlar Azərbaycan torpaqlarındaydı. Azərbaycan torpaqları işğal altındaydı. Azərbaycan torpaqlarında birileri belə deyim, narkotika biznesiyle məşğul idi. Birisi birileri insan alveriyle, birileri qaçaq malcılıqla, birileri terörist yetiştirip İraq'a, Suriye'ye gönderirdi. Ve Azərbaycan ərazilərində edilirdi. Bu da çok önemlidir. Çünkü Ermənistan'a soruşulsa, mənim ərazim deyil. Kimin ərazisidir? Azərbaycan ərazisidir. Narko biznes hərdən yardım gedir, əməliyyatlar hərdən işləyir. Və yaxud da deyək ki, İran Fars rejiminin müəyyən belə deyim, məhsullarının mənşəyini dəyişərək xarici bazarlara çıxarılması üçün mümbit bir şərait və ortamdır. Nəzarətsiz bir bölgədir. Nəzarətsiz bir bölgədir, orada rahat. İşlər görülürdü. Hətta Minsk qrupunda olan Fransa bizim o nəzarətsiz bölgələrdə olan mədənlərimizə bir ortaq idi. Şirkət girib ora, nə edir orada? Adam eyni zamanda həm belə deyim, münaqişənin tənzimlənməsində güya iştirak edib, orada öz maraqlarını eyni zamanda orada bir ortaq. Bugünkü narahatlıqlar da olur, itiriblər axı. Təbii ki. Və biz bilirik ki, yəni bu detalları bəlkə də xalqımız bilməsə də, yəni belə deyim sizə, Qızıl mədəndə işləyəcək bir şirkətin mütləq ki onun təsisçisi dövlətə yaxın bir insandır. Yəni başqa bir mənalı başqa bir şey ola bilməz. Və yaxud da ən azı bir xaricdə strateji əhəmiyyətli obyektlərdə, yerlərdə fəaliyyət göstərəcək, onun mütləq oradan bir rəy və dəstəyi olmalıdır. Və onların bugün İngiltərədə bir belə deyim hüquqi müstəvidə uduzmaqları və o bir şəkildə yenidən ora dönmək istəməkləri, dönə bilməmələri, bir can acısından ziyadə bir mal acısının ortada olması və buna görə də yenidən bir Minsk qrupu kimi BMT adıyla və s. adlarla burada iştirak etmək məqsədlərdə bundan dolayı, yəni bu səbəblədir deyə düşünürəm. Çox doğrudur. Bizim qonağımız olmalıdır. Məşhur türkəli jurnalist Fulya Öztürk. Ona da istərdim, alınırsa danışaq, bərabər müzakirəmizi davam elətdirək. Fulya xanım, eşidirsiniz bizi. Hər vaxtınız xeyirli olsun. Duyuyorum sevgili Tural. Salam, salam. Hər vaxtınız xeyirli olsun. Xoş gördük sizi. Sağ olun. Bizim ekspertimizdir, hərbi analitikimiz Alparslan İmalqulu. Sizi salamlayırıq hərbimiz Fulya xanım. Məlumatınız var. Yəni proseslərin gedişatından məlumatlısınız, jurnalistsiniz, həmkarımızsınız və siz həm də hərbi jurnalistika ilə məşğul olmuşsunuz. Və demək istəyirəm, bəli, bizim şəhidlərimiz var, amma həm də bizim şəhidlərimizin qanı yerdə qalmayıb. Erməni tərəfi darmadağın edilib, kifayət qədər itkiləri var, hərbi və insani itkiləri, belə deyək, şəxsi heyət olaraq. Sizi dinləmək istərdim, Fulya xanım, vaxtınızı da çox almaq istəmədən. Buyurun. Tural, an be an takip ediyoruz. Türkiye'den de çok sayıda gazeteci bugün bölgeye geldi. Şu an çok sayıda gazeteci, muhabir, aparıcı arkadaşım şu an bölgedeler. Biz de gelişmeleri yakından takip ediyoruz. Ermenistan çok büyük oranda darbe yedi. Özellikle bugün benim resmi, şu an belki resmi olarak bu rakam açıklanmadı ama Türkiye'de de biz yakından takip ettiğimiz için 450 Ermenistan askerinin öldüğüne dair bir haber aldık. Çok büyük oranda darbe vuruluyor şu an. Ne yapmaya çalışıyorsa Ermenistan bu oyunu Azerbaycan sahada bozuyor. Ağır kayıplar veriyor Ermenistan. Şu an bölgede ateşkes ilan edilmiş gibi gözükse de bu ateşkesi her defasında ihlal ediyor Ermenistan ve şu dakika itibariyle de hem teçhizatlarında hem mühimmatlarında hem de büyük bir oranda bir kayıp söz konusu. Bu oyuna gelmiyor başta Azerbaycan. Zaten bu provokasyon olarak nitelendiriyoruz. Bu provokasyonların misliyle karşılığını veriyor Azerbaycan. Ve gücü o kadar kendinden emin ki sahada Azerbaycan. Elbette bizim de şehitlerimiz var. Bugün açıklandı 71 şehidimiz var. Allah'tan ben de rahmet diliyorum. Ama şehitlerin kanı dediğiniz gibi yerde kalmıyor. Büyük oranda bir darbe vurulmuş durumda. Yani adeta Azerbaycan şu an püskürtüyor. Püskürtme aşamasında bir sızma girişimleri, provokasyonlara yönelik misliyle karşılığına devam ediyor. Ve edindiğim bilgiye göre en son dün Ermenistan
Paşinyan'dan, Paşinyan'dan bir açıklama gelmişti. 105 askerimiz öldü şeklinde bir açıklama gelmişti. Bu rakamın 450 olduğunu sizlere ben söyleyebilirim. Resmi bir henüz belki Azerbaycan'dan bir açıklama şu an belki yoktur ama bizim de edindiğimiz bilgiler sahadan da biz de çok sıcak bilgiler alıyoruz bir yandan. Ama Azerbaycan son derece kararlı, itidalli ve aynı zamanda bir püskürtme, o bir operasyonel şekliyle bir ilerleyiş söz konusu yani şu an bölgede. Zaten Ermenistan'da şu an Erivan'da sokak eylemleri var şu dakikalarda. Meclis binalarını basıyor halk. Bakanlık binalarını basıyor halk. Oradaki gelişmeleri de biz takip ediyoruz. Paşinyan'a yönelik ne yaptığını biliyor musunuz? Ermenistan halkı bile belki anlamış değil. Kendi halkı bile anlamış değil. Bu saçmalığın, bu ne yapmaya çalıştığını bilmeyen bir Paşinyan'ın ve Paşinyan'ın almış olduğu bu kararların ve sahadaki aynı zamanda uygulayışının Ermenistan halkı bile bunu hala anlamış değil. Ermenistan Azerbaycan'ın zaferini kabul etti. Paşinyan ve Paşinyan'ın yandaşları bunu kabul etmedi ve hazmedemiyor. Aslında bu. Şimdi bizim gözümüz kulağımız Zengezur koridorunun açılmasında. Türk dünyası bunu bekliyor. Zengezur koridorunu açmamak için aslında o yapması gereken 43 kilometrelik o koridoru açmamak için sanki bölgede bir çatışma hali varmış gibi, sanki Azerbaycan tarafından bir provokasyon varmış gibi göstermeye çalışıyor Batı'ya. Sırf bu Zengezur koridorunun artık açılmaması için bir ayak diriyor gibi bir imaj sergiliyor şu an Ermenistan. Ve bir oyunun içine çekmeye çalışıyor. Şimdi bölgede istediği kadar bir oyun veya istediği kadar bir bölgedeki provokasyonları sürse de bunu şu anda görüyor. Azerbaycan misliyle bunun karşılığını veriyor ve bir mağlubiyeti söz konusu zaten bölgede. Bugün de yine yoğun bir belli saatlerde bir çatışmalar söz konusu oldu. Zaman zaman bölgede tansiyon düşüyor ama zaman zaman artıyor. Yine bu sabotaj gruplarının sızma girişimleri oluyor. Azerbaycan anında bunun karşılığını veriyor. Az önce ben Bakü sokaklarını dolaşırken insanlar şunu söylüyordu. Ermenistan kim ki, neyine güveniyor, nasıl bir gücü var ki, ne yapmaya çalışıyor? Biz bu oyuna gelecek zaten bir ülke değiliz. Biz zaten anında püskürtüyoruz ve bizim gücümüzün zaten farkında. Muhtemelen Paşinyan'ın yapmış olduğu, dedim ya size, halkı bile anlamıyor. Kendi halkı bile Paşinyan'ın ne yapmaya çalıştığını anlamıyor. Anlayamıyor. Şu an Erivan'da sokaklar karma karışık bir vaziyette. Tabii. Oradan da çünkü haberler geliyor. Bir eylemler var şu an. Halkın isyanı ve ayaklanması söz konusu. Çünkü çok yoğun bir darbe yiyor şu an Ermenistan. Şu an sahada. Laçin ve Kelbecer hattında. Çok evet. Yoğun bir darbe yiyor. Sizin zamanınız var mı? Biz sizi yayında saklayak, devam edeyim ve yeniden size döneyim. Buyurun, tabii. O zaman teşekkür ederim fikirlerinize göre. Biz yine size döneceğiz. Qeyd etməsim ki, Fulya Öztürk'üydü. İndi hal-hazırda bizden beraberdi de yayında. Bizim Türkiye meselesinden danışmışken, həmkarım da Türkiye'den bu meseleleri qeyd eləmişken, Türkiye faktorunun özünün olması da Ermənistan həmkarla, hansı o bu hayata keçirmek istediği cəhdləri elətdirənlər ki var, o idare edənlər var. Bəllidir dərhal. Gördünüz de, öyle bir ki, planlı şekildeydi. Hadisə baş verir və Paşinyan zəng vurur müxtəlif yerlərə və oradan cavablar gəlir, buna dəstək verilir, Fransa parlamentindən söhbət gedir və digərlərindən. Planın həyata keçməsi və Türkiyə faktorunun özünün olmağı, Azərbaycanın o birliyi, dostluğu, qardaşlığı, Şuşa bəyannaməsinin olması qıcı qoyadır insana o tərəflərdə. Necə razısınız məndən? O onları narahat eləyir kifayət qədər. Regionda Türkiyə-Azərbaycan gücünün birliyinin formalaşması. Təbii ki, Hülya xanım gözəl məqamlara toxundu. Mən bir davamını sizin verdiyiniz sualla izah etmək istərdim, daha doğrusu davam etmək istərdim. Sizin də qeyd etdiyiniz kimi, bugün Azərbaycanla Türkiyə arasındakı münasibətlər heç də 2020-ci ildəki əvvəlki dönəmlər olduğu kimi deyil. Bəli. Çox daha inkişaf edib. Çünki
Bir növü aramızda təbii ki münasibətlər var idi, bir çox faydalı, qarşılıqlı əməkdaşlıqlar etmişdi, ama savaş meydanında ve çetin anımızda yanımızda olan bir Türkiye, sınavdan keçirilmiş bir kardeşlik. Ki daha tarixen biz bu sınavdan keçirmiş kardeşlik olub. Yani biz bugün 104. il dönümündeyiz. Hansı ki 1918'de Bakının Bolşevik ermənilərdən işğaldan azad edilməsi. Ve eynisini biz növbəti səfər bu dönem için sınavdan keçirmiş olduq. Ve bunun ardından da bir Şuşa bəyannaməsini imzalanmış olması Azərbaycanı bir növü kapalı regionçuluqdan çıxardı. Həm də hüquqi müstəviyə daşımış olduq biz bu birliyi. Və o münasibətlər ki, o biz təbii ki bir buradan deyək ki, daha əvvəllər informasiya mühitində reportörlarımız gedirdi, deyək ki, İstanbul, Ankara küçələrində bəyan reportajlar götürüldü. Azərbaycan bayrağına və insanına olan sevgi eynisi Azərbaycan küçələrindən götürülsə, Azərbaycan insanının Türk insanı olan qarşılıqlı hörməti. Amma bu qardaşlıq sözü hüquqi müstəvidə gəldi, qarşılıqlı bir çox istiqamətlərdə, əməkdaşlıq çərçivəsində və hər iki dövlətin də milli məclislərinin təsdiqləyici şəkildə bir bunun bir növrəsi atıldı. Bu müddualardan ən önəmlisi təhlükəsizlik müddiasıydı. Ki Türkiyənin təhlükəsizliyi Azərbaycanın təhlükəsizliyidir. Azərbaycanın təhlükəsizliyi Türkiyənin təhlükəsizliyidir. Bu birinci məqam. Digər bir məqam, məhz Şuşa bəyannaməsindən sonra Türk Dövlətləri Təşkilatının gücü və davamiyyəti tamam başqa bir istiqamətə yönəlmiş oldu. Bəli. Ki, digər artıq, belə deyim, keçmiş adıyla Türkistan, hansı ki 24-cü illərdə bunları saxta olaraq bölüb, Kazakistan, Kırgızistan, Özbekistan, yeni bir saxta dövlət, Tacikistan deyə bölürlər. Və onlarda da bir maraq yarandı ki, Azərbaycan ve Türkiye ile daha yakın ve xüsusən de müdafiye istiqamatında, təhlükəsizliyində daha yakın əməkdaşlıq etsinler. Ve bundan sonra Azərbaycan Prezidentinin ve Türkiye Prezidentinin Türkistan'a bir seferler etmesi ve eyni şekilde İstanbul'da ve Bakıda geçirilen birçok görüşler, tabii ki bu bir növü öz gücünü bugün göstermektedir. Hansı ki KTMT'ye müraciət olunur. Və KTMT-də iştirak edən, mən hətta Tacikistandan gözləməzdim, Tacikistan da daxil olmaqla Qazaxıstan, Kırgızistan və Tacikistanın birbaşa imtina etməsi və heç də izaha ehtiyac olmadan onların birbaşa səbəb göstərməsi ki, Azərbaycanla Ermənistan arasındakı sərhəd delimitasiya edilməyib. Nə səbəbdən? Aha. Bundan sonra KTMT orada geçsin, orada iclas keçirsin, etməsin, bunun heç bir önəmi yoxdur. Doğru. Başqa bir məqam indi məsəl üçün BMT'nin səfərlər edəcəyi və BMT'nin səfərlər etdiyi bir ərəfədə yenə Türkiyə ilə olan ilişkilərimiz, Türk Dövlətləri Təşkilatı baxımından olan ilişkilərimiz və bu bölgədə, regionda Hülya xanım qeyd etdi Zəngəzur dəhlizi. Zəngəzur dəhlizi deyir, bu əslində Qərbi Zəngəzur. Ki inşallah Qərbi Zəngəzur olaraq da o bizə dönər. Bunun önəm və əhəmiyyətini də biz anlasaq. Çünki bugün biz bilirik ki, bir Şanxayda bir yeni bir summit keçirilir, görüşler keçirilir. Yani yeni bir enerji axışı, eyni şekilde bir yük axışı gözlənilir. Mövcud şəraitdəki Azərbaycanın hansı bir yük axışına bir sahiplik etdiyi və bunun miqdarının artacağı təqdirdə yenə Zəngəzur dəhlizinin önəm və əhəmiyyəti artmaqdadır. Biz bilirik ki, Traseka'da bir iştirakımız var və Traseka səbəbiylə istənilən şəkildə olmasa da mövcud şəraitdə İllik 51-52 milyon bir yük axışı ton, yəni 52 milyon ton bir yük axışı təmin olunur. Ve Zəngəzur dəhlizinin olmasıyla bu sadece Avropa, Qafqaz, Asiya deyil, Türkiye üzerinden bütün Türkistan'ın, bütün Asiya'nın o mövcud olan imkan ve potensialının deyərdim ki, belə deyim, Afrika qitəsinə, Ərəb dünyasına, böyük Asiya'ya logistik xətt döyündən ürəyi olacaqsın. Bu bilirsiniz nə yaradır? Bu yaradır Azərbaycan olur bir transit ölkə. Azərbaycan transit ölkədən başqa Azərbaycanın Rusiyadan olan asıllığı bir xeyradır. Bugün məsələ, hər kəs bilir ki, Azərbaycanın bir çox, xüsusən də o yaş meyvələr, məcburiyyətdən biz onu Rusiyaya göndəririk. Çünki başqa satış nöqtələrimiz yoxdur, yerlərimiz yoxdur. Təbii ki, bu transit nöqtələr yaranınca, aradakı o mübadilələr, o logistik imkanlar, sürətli transfer imkanları olunca, Azərbaycan nə Rusiyadan asılı vəziyyətdə olacaq, nə də İran üzərindən transit
olarak istifadə etmək məcburiyyəti olacaq. Ve Türk dünyası da eyni şəkildə qardaş bir ölkə ve Türk Dövlətləri Təşkilatı tərkibində olan Türkiyə ve Azərbaycan üzərindən bütün dünyaya açılmış olacaq. Bu gözəl büyük bir imkandır ve gələcəkdə bunu edə bilmək üçün məhz Azərbaycanın yeni azad olunmuş əraziləri ve hal-hazırda bizim belə deyim, ruhu şad olan şəhidlərimizin, qazilərimizin bugünkü əməyi, cəsarəti. Bugün insanımız onun için belə deyim, müəyyən bir cəfa olarak görə bilər, bir dərd olarak görə bilər. Amma şəhidlər daima diridir. Və o şəhidlərin sayəsindədir ki, vətənlər daha büyük vətən olur, daha qüdrətli olur və daha gələcək nəsillər daha çiçəklənən bir yeni bir Azərbaycan görmüş olacaq inşallah. Fulya xanıma geri dönmək istəyirəm. Fulya xan, bilirsiniz yəqin ki, bugün Cənab Prezidentlə Cumhurbaşqanımızın görüşü oldu, Recep Tayyip Erdoğan'ın. Orada da bu məsələyə toxunuldu. Və eyni zamanda bizim Prezidentimizin, Cənab İlham Əliyevin də Azərbaycan Türkiyə ilə birgə və ümumiyyətlə Türk hərbi modelini, ordusunu yaradırıq da dedi, fikrini də səsləndiribdi bugünə qədər. Və bizim artıq formalaşan hərbi gücümüz, dostluğumuz, qardaşlığımız, birliyimiz var. Yəni bu gedir və bəyanatlar da var Türkiyə tərəfindən. İndiki siyasi dönemde son məlumatları da sizden almaq istərdim. Bir media nümayəndəsi olarak Türkiye siyasilərinin məsələyə, bax bu baş verənlərə yanaşmasını. Buyurun. 12 Eylül, bu üçüncü gün zannediyorum. Üç gündür Türkiye zaten an be an takip ediyor. Siyasilerden de peş peşe açıklama geliyor. Zaten Azerbaycanlı yetkililer, Azerbaycan Savunma Bakanı, bizim Türkiye'nin Milli Savunma Bakanı Hulusi Akar'la sık sık telefon görüşmeleri yapıyor. İki ülke sık sık temas halinde. Dün Cumhurbaşkanımızın akşam saatlerinde bir konuşması oldu. İlk konuşmasının ilk cümlesi Azerbaycan'dı. Biz Azerbaycan'ın tüm dünya bir kez daha duysun ki biz her koşulda Azerbaycan'ın yanındayız, el eleyiz, birik mesajını verdi. Ve konuşmasını ilk Azerbaycan diyerek başladı dün bizim Cumhurbaşkanımız Recep Tayyip Erdoğan. Bu mesele 3 gündür Türkiye'nin gündeminden düşmeyen bir mesele. Bakın bir şey söyledim size. Aynı 2. Karabağ Savaşı'nda Türkiye'den ne kadar çok gazeteci buraya akın etmişti. Biz bugün sayısını bilmiyorum ama çok sayıda Türkiye'nin en büyük kanalları, en büyük televizyoncuları buraya geldiler bugün. Ve bu meseleyi yakından görüp dünyaya duyurmak için buraya geldiler. Ya buna ben ihtiyaç var Fulya Hanım. Yani bizim elbette, dünya medyasında elbette fake newslara cəhd edir Ermənistan ve onların havadarları. Evet. Bizim doğru məlumatı yaymağa bəli ihtiyacımız var ve çok hem güzel Türkiye'deki bir adım. Hem Türkiye'deki siyasiler, hem Türkiye'deki hükümet, hem Türkiye'deki gazeteciler konu Azerbaycan olduğu zaman kursus ne olursa olsun her zaman her vakit biz kendi kardeşlerimizin yanındayız. Biz kalkıp bugün Bakü'deyiz. Yarın yola çıkacağız. Çok erken saatlerde Türkiye'den gelen gazeteciler Karabağ'da olacak. Biz istiyoruz ki Laçın'a gidelim. Buradaki yetkililer diyor ki bölge şu an tehlikeli. Bize bıraksalar biz Laçın'da olacağız. Biz Kelbecer'de olacağız. Biz anlatırız. Biz savaş muhabirleriyiz. Biz an bir an her şeyi anlatırız. Dünyaya duyururuz. Biz şimdi bölgedeki tabii güvenlik önlemleri de alınıyor ama en başta hepimizin güvenliğinin sağlanması açısından tam Laçın'ın çatışmaların olduğu yere giremezsek bile bölgede olacağız. Yarın bir Şuşa'ya da gideceğiz. Ama biz tabii istiyoruz ki Laçın'ın içinde olalım. Yani biz bunu 2. Karabağ Savaşı'nda canımızı ortaya koyarak gösterdik. Azerbaycan'ın sivil insanların üzerine bomba atılırken biz burada susmadık, dünyaya duyurduk. Şimdi de bugün bu Ermenistan yüzü bu haddi nereden buluyorsa, bilmiyorum bunu nereden bulduğunu ama bu yapmış olduğu mayın döşemeleri, sızma girişimleri, provokasyonlarını yapmış olduğu bu ihlalleri, bu insanlık dışı tavırları, savaş bitmiş, neyin kabullenmemeyi şey hala bu? Ermenistan tarafından bu nasıl bir hazmedememek ki 2 yıl sonra yeniden bölgede bir çatışma hali yaşanıyormuş gibi, bölgede yeniden bir savaş hali varmış gibi dünyaya böyle bir huzursuzluk ortamı gösterip verilen sözleri yerine getirmemek için bahaneler üretmeye çalışıyor.
Sen Zengezur koridorunu açmak zorundasın. Türk dünyası Zengezur koridorunu bekliyor. Azerbaycan 10 Kasım 2020'de imzalanan mutabakatta tüm maddeleri, neyse kendisine düşeni yerine getiriyor. Laçın dediler, 3 yıl tamamlanmadan Laçın koridorunu, Laçın'daki o güvenli bölgeyi koridora açtı Azerbaycan. Verilen süreden daha erken bitirdi ve o yolu güvenli bir şekilde açarak Laçın'daki Ermenilerin çıkışı sağlandı. Verilen tüm maddeleri yerine getiriyor. Ama Ermenistan bu 10 Kasım 2020'de Moskova mutabakatına uymuyor. Ve ne yazık ki ben şu an yabancı medyayı da takip ediyorum. Sadece Amerikan Dışişleri Bakanı Blinken'dan açıklama geliyor. Evet, bölgede çatışmasızlık hali istiyoruz. Bölgede tansiyon düşmeli. Tamam, düşmeli. Ama bu tansiyonu çıkartan kim? Bu bıraksanız belki daha büyük bir boyuta taşımaya çalışacak Ermenistan. Hiçbir gücü olmamasına rağmen. Ama sadece Amerika'dan, Fransa'dan, oradan buradan gelen böyle basit, daha böyle bir şeyler söylemek için söylenen mesajlar gibi bu mesajlar. Anlatabiliyor muyum? Yine dünya tam anlamıyla aslında konuşmuyor. Sen Ermenistan ne yapıyorsun? Azerbaycan bitirdi, savaşı bitirdi Azerbaycan. Azerbaycan kendi haklı davasını kazandı. Toprağını aldı. Mutabakatı yerine getiriyor. Sen daha neyin peşindesin Ermenistan? Bunu bir ülke çıkıp elini masaya vurarak bunu sormuyor Ermenistan'a. Böyle telefon görüşmeleri yapılıyor. Evet, ülkeler arasında bir irtibat söz konusu. Ama yine dünya yine böyle bir suskun gibi geliyor bana. Anlatabiliyor muyum ne demek istediğimi? Siz doğru buyurursunuz. Çok da düzdü. Helal ki var. Razıyım. Ve Ermenistan gerçekten çok ağır kayıplar veriyor. 450 Ermenistan askeri öldü. Hı. Hayatını kaybetti. Evet. Ve çok sayıda zırhlı yine mühimmatlar ve Azerbaycan'a araçlar, gülle atacak silahı kalmayacak birazdan. Yani evet, darmadağın etmiş. Kalmayacak. Kalmayacak. Evet. Ama hala neyin peşinde? Bunu ne diyorum size? Ermenistan halkı bile kabul etti. Ermenistan halkı bile Paşinyan'a diyor ki sen ne yapıyorsun? Sen ne yapıyorsun? 400 tane Ermenistan kendi askerini kaybetti. Ne için? Neden yani? Bitti, savaş bitti. Sen mutabakatı yerine getireceksin. Sen hala 2 yıldır bölgede bir çatışma hali, bir tansiyon, bir gerginlik yaratarak senin eline hiçbir şey geçmeyecek Ermenistan. Hava hücumundan müdafiye radarları yok, raketleri yok, darmadağın hiçbir şeyleri yok. Elbet. Evet. Hiç ama almadı. Demek ki devletin tehlikesini koruyabilmeyecek. Bazı ülkeler var. Tural, güvendikleri bazı ülkeler var demek ki. Bak. Yine bir iki yüzlü bir politika söz konusu burada da. Bak. Aynı 2. Karabağ Savaşı'nda olduğu gibi. Acaba kime güveniyor Ermenistan? Kim arkasında? Bölgeyi nasıl bir kışkırtmaya sürüklemeye çalışıyorlar? Ama bunu bilmiyorlar ki Azerbaycan sizin bıraktığınız 30 yıl önceki Azerbaycan değil ki. Hı. Siz bunu görüyorsunuz. Bayraktar TB2'leri, Türk SİHA'larının vermiş olduğu bölgedeki o gücü, o başarıyı görüyorsunuz. Hala neden bölgeyi kaşımaya çalışıyorsunuz? Neden? Ve Azerbaycan vakur bir duruş sergiliyor. Diyor ki ben diplomasiyle, barış yoluyla ve itidali çok çok kıymetli bir duruş sergiliyor Azerbaycan. Azerbaycan istese dümdüz eder çıkar. Anlatabiliyor muyum? Hem askeri yapıdan, hem İlham Aliyev'in duruşu, tutumu, bir dünya lideri, onun bu operasyonel zekası dümdüz eder çıkar. Ama çok Azerbaycan diyor ki ben insan haklarına saygılı, savaş suçu işlemeden ve belli bir nizamda ve sadece bana yapılan provokasyona karşılık vererek bu tansiyonu ben düşürmek istiyorum. Ben itidalli bir şekilde, ben sakin bir şekilde masaya oturalım, konuşalım. Ben sulh istiyorum diyor Azerbaycan. Yoksa Azerbaycan Ermenistan'ı yani iki saat içinde yok edebilecek bir yapıya sahip, bir askeri bir zenginliğe sahip her anlamda. Eski Azerbaycan yok ki sahada. Şimdi dolayısıyla bu arada bugün tabii İlham Aliyev, Sayın Azerbaycan Cumhurbaşkanı Semerkant'ta bugün
Cumhurbaşkanımız Recep Tayyip Erdoğan'la bir araya geldi. Zannediyorum yarın da Putin'le bir araya gelecekler. Bir üçlü zirve düzenlenebilir. Aliyev, Putin, Recep Tayyip Erdoğan bir üçlü zirve düzenlenebilir. Muhtemelen yarın önemli kararlar alınabilir. Yarından sonra bölgede bir tansiyon daha da düşebilir. Ama yarın bir zirve olacak gibi bir görüşme yapılacak gibi bir tutum var. Bakacağız, biz de gelişmeleri takip edeceğiz. Ama ben en çok şunu söyleyeyim Tuğral sana. Bugün sabahtan beri ben bugün Haydar Aliyev Havalimanı'ndan Bakü'ye doğru giderken, şehir merkezine doğru giderken iki tane gazi ile ben karşılaştım. İki tane gazi benim yanıma geldi. Biz dedi 2. Karabağ Savaşı'nda gaziyiz dedi. Biz İstanbul'daydık. Zaman zaman tedavi görmeye gidiyoruz dedi. Şu an bölgede bir çatışma hali olunca biz bak gaziler tekrar dönmek istedik. Orduya adımızı yazdırmaya geldik. Gönüllü olarak eğer bölgede büyük bir şey varsa biz buradayız. Böyle bir genç nüfusu, böyle bir yüreğe sahip Azerbaycan halkı. Anlatabiliyor muyum? Gaziler şu an isim yazdırmak için orduya gönüllü bir şekilde katılmak için geldiklerini söylediler. 1. Karabağ Savaşı'nın gazileri bile destek verirdiler. Herkes koşulmuştu. Yaşlısı, cavanı, yine herkes ayaktaydı yani. Evet. Bak şimdi de bugün gördüm, daha havalimanında gördüm. Biz diyor belki bir seferberlik olur, belki bir şey olur bilmiyoruz ama hazır olalım diye biz buraya geldik. Biz ordumuzun yanındayız, halkımızın yanındayız. Ne gerekiyorsa biz yapmak istiyoruz diye. Binler, on binler var Azerbaycan'da. Ama dediğim gibi Azerbaycan bunu masaya oturarak, diplomasiyle, neyse sıkıntın Ermenistan, uyararak, eğer sen bana bir provokasyonda bulunuyorsan ben de sana al sana misliyle cevap veriyorum diyor ama Ermenistan'ın artık işte diyorum ya, kimlere, hangi ülkelere güveniyorsa, hangi ülkelerden edindiği silahları, füzeleri kullanıyorsa, hangi ülkeler besliyorsa o ülkelere güvenerek bölgede bir yeniden bir o bölgenin kızışmasını istiyorlar. Ukrayna'daki durum malum, Yunanistan'da bir kriz var. Hazır bu ülkeler, bu bölgede dünyanın birçok noktasında bir tansiyon yükselmişken burayı da karıştıralım zihniyeti olmuş olabilir ama bu bir oyun. Azerbaycan bu oyuna gelmiyor farkındaysanız. 3 gündür bu oyuna gelmiyor. Çok doğru adımlar atıyor. Dünyaya çok önemli mesajlar veriyor. Türkiye arkasında çok net bir şekilde duruyor. Bugün Semerkant'ta bile, bugün o Şangay işbirliği toplantısında bile gündem Azerbaycan-Ermenistan çatışmasıydı. Dolayısıyla dünyanın gündeminde şu an bu konu ve her şekilde Azerbaycan'ın çizmiş olduğu yol çok doğru bir yol şu an. Misliyle karşılık veriyor. Zaten şu an sahada baktığınız zaman Azerbaycan zaten yani ölçülemez, karşılaştırılamaz bile doğru. Şu an. Düz. Anlatabiliyor muyum ne demek istediğimi? Karşılaştırılamaz. Düzdü. Çok doğrudu. Çok güzel tokunursunuz ve ben konağımıza da kayıtmak istedim. Sizin, evvela ben bütün Türk jurnalistlerine, hemkarlarıma teşekkür ederim ki Azerbaycan'a gelibler. Sizin vasitənizden de, yani bizim hak sesimizi dünyaya çatdırmaq için qeyd etdiyiniz kimi Qarabağ bölgesinde olacaklar. Her zaman. Sizin zamanınız varsa saxlayaq sizi efirde ama yorgunsunuzsa, səhər yola çıkacaksınızsa... Evet, 3'ten beri yoldayız. Sabah da çok erken yola çıkacağız Tural. Ben buradan izninizi teşekkür ederim Aziz Fula. İnşallah da yine görüşeceğim. Minnettar ve bütün hemkarlarımıza, İnşallah. Dostlarımıza salamlar ve size uğurlar hak yolunda. Teşekkür ederim size. Çok çok sağ olun. Çok sağ olun. Sağ olun. Biz Fulya xanım da vurguladı. Keçirilən əməkdaşlıq təşkilatı, Şanxay əməkdaşlıq təşkilatının bir görüşündə, cənab prezidentin görüşündən danışdıq. Bilirsiniz, Paşinyanı dəvət elədilər, gəlmədi, çəkindi gəlməyə. Bəli. Risk eləmədi. Gələ bilmədi. Yəni, gəlməmə səbəbi bəli. Onun mövcud olduğu ölkədə, dırnaq arası ölkədə olan qarışıqlıqdır. Bəli. Və onun ora getməsi bəlkə də onun dönüşdə heç qayıda bilməməsi ilə də səbəblənə bilərdi. Orada bilirsiniz, bu Paşinyanla bağlı məsələləri hamımız danışırıq və qeyd olunur, bilinir, gəlir görüşə, razılaşmalar falan, Avropa İttifaqı qarşısında söz verir, Charles Michel kifayət qədər əziyyət çəkdi və onun çox böyük rolu oldu bu son danışıqların uğurlu nəticəsində. Amma Paşinyan qayıdır və yenə bax belə köhnə hava köhnə hava və
hamı şübhələnir, ağla sığmaz addımdır. Dövlət yoxdur zaten və onun olan qalan resursunu da darmadağın edir. Mən kadrlara baxırdım, dünən də vurğuladım bu məqamı. Əskərlərinin görüntülərinə baxdıq biz onların. Heç bir normal əskər geyimi də yox idi əynində. Maddi texniki təminatı nə gündə nə bərbat vəziyyətdədirlər. Acınacaqlı durumdadırlar. Amma bununla belə texnikanı itirmək, biz saysaq burada kifayət qədər biz ekranda bayaq verdik bir neçə dəqiqə öncə, nə qədər biz onların texnikalarını yenə məhv eləmişik. Bu ölkənin hava hücumundan müdafiə sistemi məhv olub yoxdur. Bu nə qədər doğru və bu hansı ağıl və təfəkkürlə gedilən addımdır axı bu? Nə eləmək istəyir? Belə deyim, Tural bəy. Bir hərbi sistemi bilirsiniz, idarə etməni bilirsiniz. Burada axı texnik, hərbi qaydalarda da böyük səhvlərə yol verir. Bizim əslində bir çox yanaşmalarda və incələmələrdə biz xətaya yol vermiş ola bilərik. Çünki qarşı tərəfi ən azından özümüz kimi bir dövlət olaraq dəyərləndiririk. Amma qarşı tərəf bir dövlət deyil ki. Təbii. Məsəl üçün, mən hərbi nəzəriyyədən bir müqayisə verim sizə. Hərbdə normal konvensional döyüş var. Yəni ki, klassik bildiyimiz döyüşdür. Yəni ki, hər kəsin, hər iki tərəfin gözləyirsən ki, səndə tağımdır, bunda tağımdır. Səndə bölük, bunda bölük. Səndə tabur, bunda tabur. Səndə briqada, bunda alay. Səndə deyək ki, korpus, bunda diviziya. Və buna qarşılıq müəyyən silah sistemləri var, taktiki quruluşun var. Sən hansı məsafədə, hansı sisteminlə, hansı atışı yerinə yetirəcək, atış tapışı yerinə yetirəcəksən və buna uyğun bir növü bir şahmat oyunu. Yəni ki, bir ortada bir qaydalar var. O qaydalara müvafiq bir oyun oynanılır, gedir. Daha hərb nəzəriyyəsində, ilkin mərhələlərdə, deyək ki, bunun daha keçmişinə gedilsə, deyək ki, Napoleon Bonapartın dönəmində biri bir təpədə durur, o birisi bir təpədə, burada qabaqda nə bilim süvarilərdir, ondan sonra nə bilim arxada nə bilim kimlər. Bu şəkildə bir addım sağa, bir addım geri və arada nə gedir? Görərək döyüş gedir. Sonra nə oldu? Sonra dediyimiz o, belə deyim, görmədən atəş sistemlərinin icad olunması və ən son hərb nəzəriyyəsi asimetrik hərb nəzəriyyəsidir. Asimetrik hərb nəzəriyyəsi də əslində onun bünövrə etibarı ilə bu bəzi yerlərdə partizan döyüşüdür. Bəzi yerlərdə də artıq ən müasir adı terrorizmdir. Ermənistan isə tamamən terrorist bir dövlətdir. Yəni biz adekvat... Bir məqam var, fikrinizdən yayımın. O topları belə gətirib yaşayış məntəqələrinin yanında yerləşdirməsi də terrorçu xisiləti və terrorçu taktikası. Tamam, başqa bir şeydir. Yəni mən demək istəyirəm. Mən məsələn, biz indi normal dövlət olaraq gözləyirik ki, dövlətin əsas alətləri nədir? Dörd alətdir də. Yəni, bir sənin diplomatiyandır. Bəli. İki sənin hərbi gücündür. Üç sənin iqtisadi gücündür. Dörd informasiya alət gücləri. Bu dörd alət üzərinə gedirsən. Və bu dörd alət üzərinə bunu biraz daha, bu strateji səviyyədir. Deyək ki, bunu operativ səviyyədə bunu biraz daha, deyək ki, 7-9 maddəyə ayırmaq olar. Aha. Yəni, biraz daha işin içində texnologiyanı qatmaq olar və digər gərəkli məqamları da qataraq bu 7-9 maddəyə qatırsan. Və bu 7-9 maddə üzərindən və yaxud da əsas 4 meyyar üzərindən qarşıdakı ilə qarşılıqlı bir oyun oynayanda siz gözləyirsiniz ki, mən diplomatik olaraq bunu etdim, o bunu edə bilər. Mənim diplomatiyanın içindəki müəyyən məqamlar var. Diasporam bunu etdi, mənim diplomatlı siyasilərim bunu etdi, filan yerlərdə bu sənədlər imzalandı, filan yerlərdə bu əməkdaşlıqlar oldu. Bəli. Hərbi olaraq bunu etdim. Amma adam nədir? Adam həm nə diplomatiya da doğru, adekvat, düzgün dövlət kimi davranır. Nə iqtisadi olaraq? Düşünürsən ki, bunun iqtisadi olaraq bunun büdcəsi mənim büdcəm, büdcəsi mənim büdcəmin yanında heç belə onda biri belə deyil. Və o büdcənin yanında bunun iqtisadi olaraq yaxşı bu güclə bu varkən bunun hərbi gücü necə formalaşa bilər? Və bunun yanında baxırsan ki, tez bir zamanda yenə silahlar gəlir, tez bir zamanda müəyyən təchizatlar gəlir, tez bir zamanda hansısa bunun deyək ki, o belə deyim də əhali gücü olmadığı halda müəyyən bir döyüşən qüvvə gəlir. Kimdir o? Terrorist qüvvələrdir. Qaynaq hardandır? Hansısa maddi qaynaqdır. O qaynağı kim təmin edir? Bölgədə maraq. Demək ki, biz bu gün Paşinyan və orada mövcud xalq, onların marağı nədir? Onun üzərindən düşünməli deyilik. Sadəcə olaraq onları alət olaraq istifadə edənlər kimlərdir? Bəli. Və əl çəkmək istəmirlər. Və o istifadə edənlərin itki maraqları nədir? Hər şey onun üzərində qurulub zaten. Amma məhv olurlar. İranın maraqı nədir ki, İran onlara silah, təchizat, dəstək verir. İran onlara pilotsuz uçuş aparatları verir. İran onlara nə bilim maddi resurslar verir, mütəxəssislər verir yetişdirmək üçün. Rusiyanın marağı nədir ki, silah təchizat verir və müəyyən onun sərhədlərini qoruyur və bölgədə vaxtaşırı olaraq onun belə deyim, siyasi qanadına nüfuz etməyə çalışır.
Fransa'nın marağı nedir? Dərhal Amerika'nın kaynağı nedir? Fransa'nın marağı nedir ki, dərhal diplomatik olarak ve informasiya məkanında onun birbaşa qərb dünyasına çıxışını təmin edir, diasporalara çıxışını təmin edir. Amerika Birleşmiş Ştatları nə marağıdır ki, bütün dünyada diasporalarda Ermənistanı dəstəkləyir. Biz buna baxmalıyıq. Və bu meyarlar üzərindən daha əvvəllər Azərbaycan nəsə edə bilərdimi? Xeyr, bir mənalı edə bilməzdi. Bugün edə bilərmi? Bəli, edə bilər. Niyə? Çünki o maraqlar üzərinə oynaya biləcək Türkiyə ilə olan müttəfiqliyimiz, Azərbaycanın qatılmama hərəkatını, qoşulmama hərəkatındakı nüfuzu və orada özünün bir şəkildə müsbət mənada göstərə bilməsi. Digər istiqamətlərdə Azərbaycanın Türk Dövlətləri Təşkilatı və yeni bir təşkilatın gələcək perspektivlərdə nələr edə biləcəyi, Şanxay əməkdaşlıqda iştirak etməsi və Rusiya ilə olan münasibətləri, İranla olan münasibətləri və bütün bu baxımdan Ermənistan demək olar ki, təklənmiş vəziyyətdədir. Amma yenə də o zavallı Ermənistan bugün alət olaraq istifadə edilir və o onun sonunu gətirəcək. Necə ki, hər kəs gəldiyi yerə geri dönməlidir. Çünki onun yeri burası deyil. O bu yerdə tutuna bilməz və dövlət ola bilməz. Məhvə sürüklənir. Bəli. Bir mənalı. Və bir hərbiçi yanaşması da istəyəcəm burada. Bir nədən? Biz artıq torpaqlarımızı işğaldan azad eləmişik. Bizim hərbi strateji nöqtələrdə irəliləməyimiz daha uğurludur. Əvvəl çox kənardaydıq, indi daha yaxınıq. Bizim bugünkü əldə etdiyimiz nöqtələr, atəş nöqtələrini susturmuşuq, kifayət qədər yüksəklərə nəzarətə götürmüşük. Biz həm də hərbi olaraq çox böyük uğur əldə eləmişik. Bizim hərbiçi kimi necə baxırsınız bizim bugünkü, bugün bizim hərbiçilərin tutduğu nöqtələr Azərbaycanın həm də hərbi olaraq artıq bir qədər də irəlidə olduğunu göstərir. Yəni düşmən artıq əlimizin, ovcumuzun, yox ayağımızın altındadır. Yəni belə deyim, bəlkə də insanımız bunun fərqində deyil. Mən uzun illər Beyləqan Ağcabədi bölgəsində xidmət eləmişəm, xidmət dövründə. Bəli. Ən azından belə deyim də 2009-cu ilə qədər o bölgələrdə xidmət eləmişəm. Və bir zamanlar o bugün Laçında, Kəlbəcərdə xidmət aparan ordu korpusları. Bəli. Bir zamanlar onlar çox daha gerilərdə idi. Hətta Laçında xidmət aparan ordu korpusu o Bakıdaydı. Bəli. Və bugün Laçındadır. Bəli, bəli. Və yaxud da deyək ki, Beyləqan və Ağcabədidə xidmət aparan ordu korpusu, o bugün Zəngilandadır, Qubadlıdadır, Şuşadadır. Daha geniş ərazilərdədir. Bəli. Və daha ilərdədir. Bəli. Bu ən azından bizim insanımızı, yəni ki, Bərdədə, Tərtərdə, Beyləqanda, Ağcabədidə yaşayan insanlarımızın daha rahat nəfəs almasını, daha təhlükəsiz. Daha təhlükəsiz ortamda yaşaya bilməsini bugün təmin edə bilməkdədir. Təbii ki, hər bir vəzifəlinin bir borcu olduğu kimi, biz hərbicilərin də bir borcu var. Biz daima dövlətdən bir təminat almışıq, dövlət dəstəyi almışıq və müəyyən təhsillər almışıq. Bizim əsas məqsədimiz, istiqamətimiz nə olub? Azərbaycanın dar günündə onun təhlükəsizliyini təmin etmək. Bəli, bəli. Və o səbəbdən bugün Azərbaycan əskəri, zabiti, giziri daha da ileridə Göyçə gölünü görə biləcək şəkildə Qərbi Zəngəzurun dərinliklərini rahatlıqla, heç bir cihaz olmadan görə biləcək şəkildə əgər artıq xidmət apara bilirsə, nə gözəl bizim halımıza. Bəli. Əgər biz vaxt gəlib, zaman gəlib arzuladığımız İravanı da görə biləcək şəkildə xidmət apara biləcəksək, nə gözəl yenə bizim halımıza. Ən azından xəritələrimizin delimitasiya olunması ərəfəsində çox daha haqq sahibi olmuş olacağıq və çox daha rahat bu prosesi sürdürmüş olacağıq. Hansı ki, növbəti mərhələ budur, qaçılmazdır. Və görürsünüz, bu günləri məsələlər Azərbaycan daxilində olmadı, Xankəndində olmadı, Xocalıda olmadı. Bəli, dövlət sərhədində. Bu oldu artıq, belə deyim, şərti dövlət sərhədində. Hə, tam olaraq onların delimitasiya olunmamış. Bəlkə də dövlət sərhədi deyil, öz torpaqlarımızda. Bir mənalı bizim torpaqlarımızda, aydın məsələn. Yəni, bastığımız hər yer bizim torpaqdır. Yəni, bizimdir. Hətta deyərdim ki, daha da ötəyə getsək, bu gün heç kim bizi qınaya bilməz ki, niyə, hara, niyə, necə gedirik. Biz dünən adlar çəkirik, adlar çəkirik o torpaqlardan, kəndlərin adını çəkirik. Mənə mesaj gəldi Firdol ola ki, hamısı Azərbaycan toponimləri. Siz bizim kəndimizin adını çəkdiniz. Bizim qonşu insanlar, orada harada ki, bizə qarşı həmlələr olub, biz o atəş nöqtələrini susturduq.
orada yaşayıblar, özü yaşlı nesil yazırdı. Mənim onların çatı məllimlərim var. Basar deyir, Gorus deyir, Qara Kilsə deyir. Bundan hamısı Azərbaycan torpaqlarıdır. Kendimizi eşitdi, kendimizin adıdır. O biz orada doğulmuşuq, filan kilsədə, filan kətdə. Bütün o torpaqlar bizimdir yani. Öz torpaqlarımızdayız, öz yerimizdəyik. Yani bir öz torpağımızdan durub bugün bizə daş atır. Təbii ki o Gorus Azərbaycanındır. Bəli, bəli. Təbii ki o Basarkeser Azərbaycanındır, Qara Kilsə Azərbaycanındır. Və ondan ötəsi də Azərbaycanındır. Və bugün Azərbaycan əskəri, belə deyim, o tarixini bilən, keçmişini bilən, ən azı 7 arxa cəddini bilən, bəli, babalarından bir şeylər dinləmiş olanlar, bəli, o qüruru yaşamaqdadır. Qaldı ki, bəli, təbii ki, bizi dinləyərkən bəlkə də kimlərsə rəy atır, kasıbın balasıdır, şəhid oldu, ay nə bilim zənginin balası niyə şəhid olmur kimi, belə hitab edənlər də olacaq. Allah billah deyirəm, şəhidlik məqamı çox alidir. Və biz şəhid olanlara baxsaq, onların hər biri bir nur parçasıdır. Çox arzuladıq şəhid olmağı, şəhid ola bilmədi. Bəlkə də biz o nur parçası olmağa hələ çatmamışıq. İnşallah ki, biz də olaq, Allah bizə də şəhidliklə dünyadan köçməyi nəsib eləsin. Hər kəs dünyadan bir şəkildə köçəcək. Bəli, bəli. Biri saçı ağarıb köçəcək, biri saçı ağarmadan köçəcək. Biri heç, nə bilim, 70-sinə gəlmədən, biri də 70-ini keçib köçəcək. Önemli olan bu dünyadan ali bir məqam və arzu və hədəfləri diləyərək şərəflə vətən, millət, dövlət uğruna Allah yolunda şəhid olaraq köçə bilməyi arzulamaqdır. Doğrudur. Bizim Türkiyədən bir siyasi jurnalist qonağımız olacaq. Onunla da danışacağam, amma sizinlə də icazənizlə, sizin də zamanınız çox olmaz, sizinlə də sağollaşacağam. Minnətdaram əvvəla sizə gəldiyinizə görə, təşəkkür edirəm. Ətraflı danışdığınıza görə, insanlarımızla bölüşdüyümüzə görə, bu çox vacibdir. Bizim bu məqamlarda, bu çətin dönəmlərdir təbii ki, biz bəyək qeyd elədiyiniz kimi şəhidlərimiz var. Anaların, asaların, bacıların o ağır acısını yani anlamaq lazımdır və bilirik, başa düşürük. O belə deyim, Tural Bey. Amma qeyd etdiyiniz kimi, ucalan bayraq üzərində hər damla şəhidimizin qanı var. Bəli. Tarixən. Söhbət tək bugündən qeyd. Quru torpağı vətən edən şəhid qanıdır. Bəli, bəli. Və inanın bugün şəhid anası qürurludur. Şəhid atası qürurludur. Başı ucadır hər bir. Ailəsi qürurludur. Sadəcə olaraq o məqamı anlamayıb da boş-boş danışanlar olur. Bəli, bəli. Onlara da bir sözüm var. Nəticədə əldə edə bilməyəcək. Yəni, özündə o cəsarət və mənəviyyət və iman yoxdursa, heç olmasa özündən sonra bir imanlı insanlar yetişdir. Və hər hansı bir uca məqam haqqında, gələcək haqqında, Azərbaycanın daha da yeni torpaqlarını azad etməsi, qisasını alması haqqında düşünənlər barəsində boş-boş danışmaqdan ziyadə övladlar yetişdirin. Cəsarətli, vicdanlı, qeyrətli, namuslu, yaltaq olmayan övladlar yetişdirir. Çünki biz daim güclü da olmalıyıq. Bu dövlət inkişaf eləyir, eləyəcək də. Ərazilərimiz də özümüzdədir və hamısı da bizdə olacaq. Bunun üçün güclü nəslimiz yetişməlidir və yetişəcəkdir. İnşallah. Təşəkkür edirəm sizə, minnətdarlığımı bildirirəm. Və mən Türkiyədən olan siyasi jurnalist Güngör Yavuz Aslan'a da qoşulmaq istərdim. Ya, Güngör bəy, hər vaxtınız xeyirli olsun. Her vaktiniz hayır olsun Tural Bey. İstanbul'dan can Bakü'ye ve Azerbaycan'ı selamlıyorum. İlk önce Bakü'nün düşman işgalinden kurtuluşunun 104. yıl dönümünü kutlu olsun. Teşekkür ederim. Nuri Paşa'yı ve onun komutasındaki Kafkasistan Türk ordusunun kahraman şehitlerini ve gazilerini ve onların silah arkadaşları olan o günün kahraman Azerbaycan askerlerini selamlıyorum. Değerli konuğumuzu da selamlıyorum. Kutlu ve şanlı bir günün arifesinde sizle gene bir yayın yapıyoruz. Çok sağ olun. Teşekkür ederim. Konuğumuz hakkında məlumat verə bilərəm. Hərbi analitikdi Alp Arslan İmanqulu və mən bir daha Alp Arslan bəy sizinlə sağollaşıram və keçid eləyirəm bizim Güngör bəylə danışığa. Minnətdarlığımı ifadə edirəm. Diqqətinizə görə minnətdarım. Güngör bəy, sizinlə danışmaq istədiyim məqam bilirsiniz ki, bugün bizim şəhidlərimizin sayının artımı ilə bağlı məlumat aldı. 21 şəhidimizin artımı qeyd olundu. Yəni o artıq sayıları bildik biz. 71 nəfər oldu, 50 nəfər idi dünən danışanda sizinlə. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Amma biz həm də erməni tərəfinin 450 hərbiçisinin, düşmən hərbiçimizin məhv edildiyini eşitdik, bildik. Eyni zamanda Ermənistanın hava hücumundan müdafiə sisteminin tamamilə darmadağın edildiyinin məlumatını aldıq.
Eyni zamanda onların texnikasının darmadağın edildiyinin xəbərini aldıq. Və bu hadisələrin gedişatı göstərir ki, Ermənistan iflasa uğrayıb və bundan sonra da uğrayacaq. Sizin də bu son məqamlarla bağlı fikirlərinizi almaq istərdim. Buyurun. Şimdi her şeyden önce dün akşam da sizle konuşmuştuk. Ermeni tarafı haince bir saldırı gerçekleşti. Ve bunun sonunda da 21 tane de sizin açıkladığınız gibi toplam 71 tane kahramanımız şehit düştü. Şimdi bunun yansımaları devam ediyor. İlk önce ona bakayım. Biliyorsunuz dün Erivan'da olaylar vardı. Siz de yakından takip ettiniz. Parlamentoları bir baskın uğradı. Yani Erivan'da siyasi bir istikrarsızlık var. Bunun altını çizmek istiyorum her şeyden önce. Tabii bu saldırıdan sonra Azerbaycan'ın aldığı tavır, uluslararası kamuoyunda oluşan gelişmeleri iyi analiz etmek lazım. Örneğin Erivan Kolektif İşbirliği Teşkilatı'nın askerlerini Azerbaycan sınırına getiremedi. Böylelikle Moskova'dan istediği desteği alamadı. İkincisi Türkiye'nin oluşturduğu tavır. Şimdi Fransa ile görüştü biliyorsunuz Paşinyan, yani AVD ile görüştü, Moskova ile görüştü. Ama Türkiye Cumhuriyeti'nin aynı 44 günlük zafer yürüyüşündeki pozisyonu koruması ve özellikle Türk yetkililerinin Şuşa mutabakatına atıfta bulunmasından sonra oklar bu sefer Erivan'ın üzerine söndü. Şimdi biraz geçmişe bakalım. Şimdi Kasım 2020'de Zengezur koridoru için bir adım atıldı, imza atıldı. Şimdi Paşinyan anladığımız kadarıyla bu imzayı altında durup koridoru açmak istiyor. Ne dedi? Karabağ'ı tanıyabilirim dedi. Tanımalıyız dedi ve Erivan karıştı. Şimdi sınır aşan ve sınırlara karşı olan bu silahlı çatışmalar, siyasi meseleleri, sınır anlaşmazlıkları gibi sürdürülemez bir diplomasiyle karşı karşıya. Bunun için meşru sınırları tanıyacak. İleriki günlerde biz Paşinyan eğer koltuğunu koruyabilirse hem meşru sınırların tanıması hem de Zengezur koridoru ile ilgili bazı gelişmelerin olduğunu düşünüyoruz. Çünkü Paşinyan sıkıştı. Şimdi hem içeride dün muhalefetin biliyorsunuz yaptıkları ve Erivan'daki olayla siz de yakın, hem Türk tarafı karşısında, yani Azerbaycan Türkiye için söylüyorum. Ne dedi Erdoğan? Bunun bir bedeli olacak dedi. Yani bu çok ciddi ve yüksek perdeden bir açıklama. Bedeli olacak. Hem de uluslararası kamu. Yani şunu söyleyebiliriz Tural Bey. Putin Paşinyan'a sırtını dönmüş durumda. Diyor ki Putin, ben Ukrayna'da çok meşgulüm. Aliyev benim için çok önemli bir lider. Azerbaycan benim için çok önemli bir ülke. Sen hala kendine ait olmayan toprakları istiyorsun. Orası Azerbaycan toprağı. Ve bunun yanında ben Türkiye ile Ukrayna Savaşı'ndan dolayı bir sürü uluslararası çalışma yapıyorum. Yani Azerbaycan ve Türkiye'yi ben Türk tarafı olarak adlandırıyorum. Ben dedi, senin için Türk tarafını karşıma alamam. Şimdi Paşinyan burada Erivan'ın bu Karabağ klanını, çeteleri aşabilirse Türk tarafıyla bir barışa giden imza atacak. Ama burada Tural Bey şöyle bir risk var. Paşinyan'ın attığı imzalar uygulanmıyor. Bakın Moskova mutabakatına da imza attı. Paşinyan ülkesine hakim mi? Artık bir uydu devlet, bir vekil devlet, yani başkalarının kontrolünde olan Ermenistan'ı yönetemiyor. Evet. Bu çok önemli bir durum. Buna karşı Türk tarafı mutlaka önlemler alması lazım. Bakın Azerbaycan Milli Savunma Bakanlığı bu hain saldırı olduğunda Tural Bey ne dedi? Bunun sorumlusu Ermenistan siyasi liderliği ve askeri liderliğidir. Belli. Yani komutanlarla siyasetçiler. Belli, her bir siyasi rehberliğin üzerine düşür mesuliyet. Doğrudur. Buyurun. Evet. Evet. Ben tekniğe de söylüyorum. Ben dün akşam da oldu. Sizin sesinizi alamıyorum. Onunla bir ilgilenirlerse teknikteki arkadaşlar mutlu olurum. Ben devam ediyorum. Şimdi bunun için bugünkü Taşkent'teki Sayın Erdoğan ve Sayın Cumhurbaşkanı Erdoğan ve Sayın Aliyev'in görüşmeleri çok önemli. Yani bunun altını çizmek istiyorum. Bu görüşme mutlaka Karabağ'la ilgili, mevcut durumla ilgili, son durumla ilgili iki cumhurbaşkanı belirli bir yol haritası almıştır. Bugün de ben şöyle bir şey anlatayım. Azerbaycan askerlerine, Azerbaycan ordusuna moral olsun. Türk Silahlı Kuvvetleri, yani Milli Savunma Bakanlığımız Azerbaycan askerleri için çok önemli bir klip yayınladı. Bu 44 günlük zafer yürüyüşünde o destek veren, içinde Mehmetçiklerimizin ve Azerbaycan askerlerinin olduğu bir klip yayınladı. Aslında bu kamu diplomasisi açısından da askeri literatürü bilen herkes bilir.
Türk Silahlı Kuvvetleri diyor ki üniformamız, bayrağımız, söylemimiz, vatan aşkımız aynı biz Azerbaycan askerleriyle birlikte hareket etmeye hazırız diyor. Şimdi biliyorsunuz sınırdaki tacizler devam ediyor zaman zaman ara ara. Hala Ermeniler yer yer Azerbaycan'ın sınırına sal. Devam ederse Azerbaycan'ın meşru sınırlarının güvenliği için altını çize çize söylüyorum. Şuşa mutabakatı yürürlüğe girer. Yani biliyorsunuz bizim çok ciddi bir terörle mücadele, böyle yükseklerde terör sızması, PKK'ların teröristlerin sızması, Suriye'de kazandığımız bir tecrübe var. Türkiye'nin bizim komandolarımız, zırhlı piyadelerimiz, sınır muhafızlarımız, tecrübeli tugaylarımız, evet, Azerbaycan sınır kartallarıyla birlikte bu Ermeni'nin taşkınlık yaptığı yerlere konuşlanabilir. Bunun meşru dayanağı da Şuşa mutabakatıdır. Evet. Azerbaycan milli sınırlarını korumak için Türkiye ile birlikte hareket edebilir. Bakın yardım kelimesini kullanmıyorum. Orası da Türk toprağı. Orası da mukaddes Türk toprağı. Orayı korumak bizim görevimiz. Bunun altını çizerek söylüyorum. Şu anda Ankara'da bu konuşuluyor. İlk defa Bakü TV'de bunu söyleyeyim. Semerkant'ta bugün biliyorsunuz Özbekistan'da Sayın Aliyev, iki lider bir araya geldi. Bu konuşulmuştur. Zaten Paşinyan bunu gördüğü için dün akşam diyor ki Karabağ'ı tanımalıyız diyor. Yani bu çok önemli bir açıklama bana göre. Yani Erivan'dan bu açıklamanın gelmesi çok önemli. Paşinyan sıkıştığını gördü. Tamamen köşeye sıkıştı. En önemli nokta sadece Fransa'nın desteği var. Fransa'da ona sadece para verebilir. Asker gönderecek durumu yok. Herhangi bir durum yok. Putin arkasını dönmüş durumda. Ben Putin'in askeri yardım yapmayacağız Moskova'nın açıklamasını çok değerli buluyorum. Evet. Yani Putin açıkça söyleyeyim Paşinyan'dan bıkmış durumda. Yani artık Erivan'ın taleplerini taşıyamıyor. Bunu da söyleyeyim. Yeni bir döneme girildi. Buyurun Tural Bey, sesiniz geliyor mu? Gelir, sesiniz gelir. Her şey güzeldi. Ben eşitirsiz siz. Gelmiyor sesiniz. Çok özür dilerim. Ben şimdi söyleyeceğim. Dün akşam da oldu. Baştan geldim. İndi ben söyleyeceğim, bizim emektaşlar indi məşğul danışacaq, məşğuldurlar indi yəqin ki səsi. Mən həm də tamaşaçıların diqqətinə çatdırmaq istəyirəm ki, studiyamızda qonaq var, onu da danış eləmək istəyirəm. Turab Rzayev, siyasi analitik. Turab bəy, xoş gəlmisiniz studiyamıza. Biz bir məlumat da verim ki, gün ərzində ümumiyyətlə bir neçə dəfə bir hadisələrlə bağlı, dünən də bir çox ileri dönəmlərdə də biz Turab bəyin fikirlərini almışıq, bizim reportajlarımızda iştirak eləyibdi. Siz məni eşidirsiniz Güngör bəy? Alabilmirlər. Məncə texnika məsələlərinə indi məşğul olacaqlar və danışarlar, həll eləyərlər. Biz qonağımız bizi dinləyə bilsin. Turab bəy, biz bir məqama toxunmaq istəyirəm sizlə bağlı. Qonağımız da danışdı və bu məsələ hər dəfə də vurğulanır. Ermənistanın alət olması, biz hər şey bəllidir. Bu qədər 450 nəfər itki verəsən, hava hücumundan müdafiən darmadağın ola, silahın olmaya, güllə atmağa artıq bunların bir texnikası yoxdur ki, nəinki Azərbaycandan söhbət, ümumiyyətlə özünü müdafiə edəcək halda deyil. Və burada təbii ki, Avropa tərəfinin orada idarə etmə mexanizmləri bunlara təsir, artıq diaspor itirir hər şeyini, onların da marağında deyil bu sülh müqaviləsinin olması. Sizin də fikirlərinizi alardım bu barədə, son məqamlarda və nəticəni nəzərə alaraq. Buyurun. Bilirsiniz, mən bu döyüşləri əslində Tovuz döyüşlərinə bənzədirəm. Hətta bununla bağlı bugün bir yazı paylaşdım. Məncə görə bu üçüncü Tovuz döyüşləridir. Biz de bilirsiniz, birinci ilk Tovuz döyüşü iyul ayında baş verdi 2020-ci ildə, daha sonra 2021-ci ildə noyabrda təxminən elə oxşar bir senari sərhəddən böyük təxribatla üzləşdik. Ona artılması ilə cavab verdik və artıq üçüncü dəfə biz bununla üzləşirik. Və burada oxşar senarilər var, çünki burada əsas məsələ nədir? Burada erməni ordusu daxilində, ümumiyyətlə Ermənistan təhlükəsizlik qüvvələri daxilində oturmuş bir köklü klan var. Bizim Qarabağ klanı şərt adına qoyduğumuz daha çox Sərkisən, Köçəriyən, Babayan və s. rəhbərliyi elədiyi, təhlükəsizlik qüvvələrinə nəzarət eləyən və 30 ildə ölkəni idarə eləyən. Düz artıq hakimiyyəti itiriblər Ermənistanda. İndi Paşinyan onlara qarşı bir çevriliş elədi, hakimiyyətə gəldi. Amma hələ də güc strukturlarında və təmizləyə bilməyiblər. Güclüdürlər. Və hətta xatırlıq müharibə dövründə 2 aydan, 3 aydan bir Ermənistanda daxili işlər naziri dəyişirdi və ya təhlükəsi xidməti rəhbəri dəyişdi və hətta bir neçəsi həlak oldu, yəni bilmədi, öldürüldü, intihar elədi və s. bu cür. Və ilk dəfə biz nə gördük? İlk Tovuz döyüşlərində bizə birbaşa qəfil hücum olundu və orada hədəf fərqli idi. Hədəf o idi ki, Azərbaycan bilirdilər ki, onlar müharibə hazırlaşır. Bizim bu əks hücum əməliyyatımız olacaq, antiterror və torpaqla azad etmə əməliyyatımız.
Azərbaycan bir dərs vermək istədilər. Bundan qabaq onların açıqlamaları vardı. Xatırlayırsınızsa ki, biz lazım gəlsə Bakıya qədər gələrik və ya biz əlavə torpaq alaraq sülhə imza atacaq. Yəni hətta Qarabağ ətrafındakı Dağlıq Qarabağ ətrafında rayonlar yox, yenə də əlavə torpaq alaraq və burada Goranboy və ya Tovuz istiqamətində, çünki Azərbaycan arteriya kanalları oradan keçir. İstər Bakı-Ceyhan olsun, Bakı-Supsa, Cənubi Qafqaz kəməri, dəmir yol xətti və s. elektrik xəttləri. İki istiqamətdən, ya Goranboy, ya Tovuz istiqamətdən bunlar ələ keçirir. Qaraqoyunlu tərəfdən çox tərtəli istiqamətindən çox ciddi. Və bizim orada eyni generalımız və digər şəhidlərimiz oldu. Məsələ nə idi? Azərbaycan faq qarşısına qoymaq ki, biz sizdən güclüyük və Azərbaycan sülhə məcbur etmək əməliyyatı idik. Biz Qarabağın itkisindən barışaq. Bəli. Və bu uğursuz oldu. Biz orada düzdür, böyük itki verdik. Uğursuz oldu, amma bizim sırf müdafiə xarakterli bir Amma torpağımızı verməliyik. Bəli. Bir qarşı. Bəli, qoruduq. Bəli. İkinci Tovuz əməliyyatları deyil, noyabr əməliyyatlarında biz strategiyanı biraz inkişaf elətdirdik. Bu dəfə biz Staskovanı qoruduq, Ermənistan səhətə girmədik, amma misli ilə qarşılıq verdik. Daha ağır qarşılıq verdik. İndi isə ilk dəfə biz bir addım da önə getdik. Bu dəfə biz Ermənistan ərazisindəki hədəfləri ilk dəfə legitim hədəf olaraq gördük. Əgər Azərbaycan ərazisində Ermənistandan hərbi bazadan hücum olunursa, həmin əsgər o hərbi bazada yaşayırsa, o kazarmada yaşayırsa, həmin artilleri qurğularından, həmin reaktiv silah sistemlərindən, həmin deyək ki, müdafiə 300 müdafiə sistemlərindən bizə atəş açılırsa, onlar bizim legitim hədəfdir, biz onları vurduq. Hətta vurmaqla qalmadıq, cəbhə xətti boyu, cəbhə deməyə sərhəd xətti əslində. Sərhəd xətti boyu bizə atəş açılan yüksəklikləri də biz azad edərək, o möhkəmləndik ki, həmin yüksəkliklərdən bizə atəş açılmasın. Bu əslində Ermənistan daha böyük dərs oldu. İndi əsas məsələ qayda, hədəf nə idi? Bu hər üç hücumda əsas məsələ odur ki, bu Paşinyan hakimiyyətinin daha çox dövlət daxilindəki bu dərin dövlət deyə və 30 ildə oturmuş sistemin hücumudur. Birinci hücumda təsəvvür edin ki, ilk Tovuz müharibəsində bizə hücum edən hərbi dəstənin rəhbəri Xaçaturyan idi. Hansı Xaçaturyanın atası Katemite ordusunun rəhbəri idi və Paşinyan onu həbs elətdirmişdi həmin dövrdə. Təsəvvür edin ki, sonra Putin təzyiqlə buraxmalı olur ki, Katemitenin ordu rəhbərini baş gələcək rəisinə həbs elətdirmişdi. İndiki hücumda da biz yenə eyni elementləri görürük. Amma bunlar bu hücumla nə etmək istəyirlər? Bilirsiniz, artıq bizim davam edən bir Brüssel prosesi vardı. Və bu prosesdə biz demək olar ki, xeyli rəyləş əldə eləmişdi. Ən son bizim 5 şərtimiz qəbul olunmuşdu. Ermənistan Azərbaycan sərhədə delimitasiya demarkasiya olunacaqdı. Zəngəzur dəmir yol xəttinə razılıq verilmişdi. Quru yol açılmalıydı. Və nəhayət Ermənistan Azərbaycan ərazi bütövlüyünü tanımalı idi. Yəni, ən son Ermənistan Təhlükəsizlik Şurasının açıqlaması nə idi? Qarabağ ermənilərinin hüquq və təhlükəsizliyini qaranti Ermənistan deyil. Yəni, faktik olaraq Ermənistan Respublikası Qarabağ ermənilərini bizi baş-başa buraxırdı. Bu oyundan çıxırdı. Belə bir halda qəfil belə böyük bir miqyaslı təxribatın olması nəticədə nəyə gəlib çıxartdı? Əlbəttə ki, Brüssel prosesi sıfırlandı. Və hətta Paşinyan açıq şəkildə artıq Özbəkistana getməkdən imtina elədi. Yəni, böyük ehtimal dörtlü görüş olacaqdı ki, Erdoğan, İlham Əliyev, yani. Putin və həmin görüşə getmədi. İmtina elədi. Faktik olaraq bu sülh görüşü baş tutmadı. Və burada biz nə görürük? Burada amma bu, deyək ki, sülh prosesini pozmağa yönəlsə də bu həmlənin, bir də ikinci bir hədəfi var. İkinci hədəf nədir? Azərbaycan ordusunun və Azərbaycan cəmiyyətinin əldə elədiyi hərbi üstünlüyü, əhval-ruhiyyə, psixoloji üstünlüyü sındırmaq. Çünki 30 il ərzində belə bir psixoloji mühit yaratmışlar ki, ki bu ermənilər çox döyüşkəndir. Bizim ərazimizi işğal eləyiblər, biz döyüş milləti deyilik və s. və s. Biz 44 günü müharibədə göstərdik ki, faktiki olaraq Ermənistanın çox qısa müddətdə bütün Ermənistanın və Qarabağdakı o separatçı qurumun ordularını darmadağın elədik və hətta müharibə sonunda olan 25-30 min əskərinin, yəni indiki Ermənistan Respublikasının və Qarabağdakı o erməni qalıqlarının, deyək ki, separatçı, bütün ordusunu mühasirə almaq təhlükəsi vardı. Qatılı səhəmi dövrdə Samvel Babayanın bir səsi yazıldı. Orada şəkildə xarş edir ki, siz Putinlə deyin ki, Azərbaycan dayandırsın, yoxsa biz məcbur 25-30 min ordu hamısı mühasirə düşəcək, biz kapitulyasiya məcburuq. Bəli, səs yazısı yayılmışdı. Bəli, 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 yaxşı xatırlıq. Və bundan sonra erməni cəmiyyəti bir çöküş başlandı. Çünki bunlar o qədər revanşist, şovinist ruhda böyüyüblər. Bir psixoloji olaraq onlar həmişə Azərbaycana qarşı bir düşmənçilik və onların bir genişləmə planı var. Tək Qarabağ deyil, məsələn, o dövrdə
Onlar istəyir də Gürcistanda cavab ehtiyan alsınlar Türkiyəyə qarşı. Son dövrlərdə də var idi. Gürcülər də məsələyə məsul. Sındırıldı yəni. Yenidən sıfıra başladı. Yəni 90-cı illərdə səhnədə qayıtmalı oldu. Çünki Qarabağ cəbhəsi uduzdular. Yəni Qarabağ cəbhəsində uduzub yenidən cavab ehtiyə qarşı əlavə cəbhə aça bilməzlər. Ermənistan cəmiyyəti çox böyük düşüş yaşadı və açıq şəkildə yazırdı. Hətta intihar eləmək istəyən insanlar və s. bu şəkildə ki mən Ermənistan bu günü görməzdim, kaş ölərdim və s. kimi. Həddən çox şovinist insanların biz fikirlərini gördü. İndi bunlar yeni bir tez ortaya atıblar və tezis nədir? Güya ki, Azərbaycan 44 günlük müharibədə xarici yardımlardan, xüsusilən Türkiyə və İsrail yardımına istifadə edib və təkbətəkdə Azərbaycan ordusu bunların qarşısını almaq qadir deyil və buna görə bu tezi yeritmək üçün və erməni cəmiyyətində psixoloji üstünlüyü qaldırmaq və Azərbaycan cəmiyyətində çöküş yaşatmaq üçün yeni bir plan quruldu. Bunun üçün ciddi hazırlaşmışdılar və bununla bağlı hətta müharibədən sonra da biz neçə dəfə elə sizin efirdə də xəbərdarlıq eləmişik. Bəli, bəli. Avro təşkilatı yarandı. Fransada, Rusiyada və Amerikadakı erməni lobbisi gəncləri ora yığıb, onlara hərbi təlim versin. Həm puale döyüşmək, müasir döyüş növləri, həm hərbi vətənvəri professional ordu yaratsın. Sadəcə az, çünki ermənilərin aydın məsələ sayları çox azdır. Yəni, o sadəcə çox bir ordu yaradı, amma daha professional ordu yaratsınlar. Son dövrdə lap azalıb. Bəli, bəli. Bu məsələ var idi. İkinci məsələ, çünki tək o əhali azalması, bir də xarici kütləvi köçürlər, son məğlubiyyətdən sonra köçürlər. İkinci məsələ, bu dəfə daha güclü hazırlaşmışlar. Bütün texnikanı sərhədə yığmışdılar. İkinci məsələ, professional ordu yığmışdılar. Üçüncü məsələ, müasir döyüş avadanlıqları əldə eləmişlər ki, burada biz, məsələn, döyüşdə bəzi məlumatları görəyəm, indi mən bunu sübut eləyə bilmərəm, amma bəzi məlumatlar ki, Azərbaycan ordusuna qarşı puallardan istifadə olunub. Və idi, məsələn, ki, Ermənistan belə puallar olmadığına görə, böyük ehtimal bu İran istehsalı puallardır və indi onları kim idarə edib, erməni ordusu mu, başqa böyük bir ordusu mu? Böyük ehtimalla elə mütəxəssis də veriblər yəqin. Bəli, çünki onu bu, qısa müddətdə idarə etməyə öyrənmək mümkün deyil. Bəli, yəni çünki xatırlayırsınız, biz bunu 10 ildən sonra özümüz idarə eləməyə başladıq. İlk başlarda xarici mütəxəssis dəvət edirdi. Bu, yəni indi dünən satıb bu gün müasir texnikanı pilot yetişə bilməz. Mümkün deyil o qısa müddətdə yetişdirsə. Və pilotlar cəlb pilotsuz uçuş avadanlıqları, dronlar cəlb elədilər. Çünki Azərbaycanın qarşı böyük bir uduzurlar. Yenə də uduzur. İndi İran texnikası bizim Türkiyənin bayraqdarları, İsrailin harapı kimi olmayacaq. Amma istənilən halda buradakı və daha maraqlı bir məqam, bəzi məlumatlara görə sərhəddəki yerləşən Rus zastavaları oradan geri çəkilib ki, yəni ya arada qalmasın müharibədə. Yəni bu əvvəlcədən bilinirmiş, mən belə başa düşdüm. Belə bir hətta bizim müdafiə nazirimiz xəbərdarlıqlar elədi, orduya hazırlıq bəli, komandası bəli. Verdi. Çünki məlum bizim kəşfiyyatımız işləyir. Bəli, aydın məsələ ki, biz də bilirdik biz bilirik kimdən qonşuyuq. Əbədi olaraq da hazır olacağıq. Deyəndə ki, bəli, bəli, əlbəttə ki. Biz bunun və eskalasiyanın günahı Ermənistanın üzərinədir. Və Ermənistan buna məsul. Bu deməkdir ki, yəni biz bilirik, bax hücum eləsəz, qatı artıqlaması ilə cavab verəcəyik. Və bunlar hazırlaşmışdı və bunlar ikinci əsas məqsəd o idi. Bu prosesini ləğv etməkdən başqa əsas məsələ o idi ki, böyük bir itki Azərbaycan ordusuna versinlər və bizim cəmiyyətdə düşüş özlərində yenidən güya ki, o hərbi prestiji bərpa eləsinlər. Ermənin xalqında ölən ruhu bəli, var. Biraz onu diriltmək lazım idi. Bir və bu da alınmadı. Çünki doğru. Biz 71 nəfər bilinənə qədər indi rəqəmlər dəyişə bilər. Şəhid versək, amma bu şəhidlərin hesabına bu hücum qarşısını aldıq. Doğru. Qarşısını aldıq və əks hücum əməliyyatı ilə həm onların qisasını artıqlaması ilə almışıq. Canlı qüvvəsini məhv elədik. Bir də ilk dəfə olaraq Ermənistan ərazisindəki hədəfləri birbaşa vurmaqla deyək ki, orada Vaydinsk rayonudur, Berd rayonudur, Cermuk rayonudur, Gorus rayonudur. O rayondan birbaşa ərazisini vurduq. Yəni o videolar var, biz birbaşa əsgərlərin o yatdığı kazarmaları vurduq. Və göstərdik ki, artıq bizim üçün onlar deyilmir. Bu ilk dəfə olur. İndiyənə qədər Azərbaycan bunu eləməmişdi. Sadəcə bir dəfə Kəlbəcərin bir neçə kilometrliyində biz hatırlayırsa raket komplekslərini vurmuşduq. Skutlar və s. ki bizi Gəncəyə, Bərdəyə həmin dövrdə atırdılar. Sadəcə onu vurmuşduq və onu da koordinatda göstərdik ki sırf bizim şəhərləri vurulur deyə vurduq. Biz indi isə Ermənistan arasının daxilində bir, o hədəfləri vurduq. İkincisi isə həmin yüksəklilər ki bizə atəş açılırlar, onları nəzarətə götürdük. Bu açıq şəkildə göstərdik ki, əgər bu davam edərsə Azərbaycan bizə qarşı atəş açan, bizi hədəf götürən istənilən Ermənistan dağındakı hədəfi məhv eləyə bilər və istənilən erməni postları, hansı ki bizə qarşı müharibə istifadə edən onu həmin postları ələ keçirə bilər. Bu Ermənistan cəmiyyətində daha böyük bir düşüş yaratdı. Daha irəli gedəcək. Daha böyük bir qorxu yaratdı və burada artıq Paşinyan açıq şəkildə müraciət elədi ki, bu artıq davam eləmir. Yəni biz bu revanşistlərə qalsa, ölkənin olan qalan etibarını da, olan qalan sərhədini də, olan qalan ordusunu məhv eləyəcəyik. Biz məcburuq ki, bu oyundan çıxaq. Daha əvvəl olduğu kimi Azərbaycanla separat sülhümüzü imzalayaq. Azərbaycan Qarabağ erməniləri ilə artıq öz vətənində necə davranar? Onsa orada ermənilərin də hüquq və təhlükəsizlik garantiyası Rusiyadır, Rus sülh məqamlısı. Onsa erməni deyil. Yəni Ermənistan bu oyunda onsuz da yoxdur. Bəli.
Yəni Ermənistan ən başından ən ağıllı addım onsuz da bu delimitasiya demarkasiya məsələsi idi ki, Kəlbəcər, Laçın, Qubalı, Zəngilan araya sərhədini çəkir. İndi xəritələrlə hansı xəritə götürüləcəyisi bilinir ki, hansı çay, hansı dərə kimindir və Ermənistan buradan çıxır. Qarabağdakı erməni o separatçı mənim vətəndaşımdır. Yəni hansının əli qana batıbsa, hansı Azərbaycan əsgərinə və mülki əhalisinə qarşı cinayətə iştirak edibsə, onu mən mühakimə edərəm və yaxud indi qaçıb gedər ola bilsin Azərbaycan tam nəzarət götürənlərin ərazisini. Yerdə qalan ermənilərin, necə ki Azərbaycan digər etnik azlıqlar və Bakı şəhərində yaşayan ermənilər, bu bizim vətəndaşdır. Yəni biz necə ki Qubada, Şəkidə, Bakıda Azərbaycan ordusu, Azərbaycan polisi, Azərbaycan təhlükəsizlik xidməti icra hakimiyyəti. Və bu necə ki əhalinin təhlükəsizliyini qoruyur, eyni şəkildə orada da qoruyacaq. Bəli. Və burada ən uyğun məsələ nədir? Ermənistan bu prosesdən çıxır, Ermənistan Azərbaycan sərhəd açır, yolları açır, kommunikasiyalar açır. Deyək ki, tək biz Naxçıvana avtomobillə dəmir yolu yox. Eyni zamanda Ermənistan da qoy bizim yollarda istifadə eləsin. İran, Rusiya hara nə aparacaqsa aparsın. Ermənistan çıxır burdan. Ondan sonra və sərhəd dəqiq bilinir ki, təxribat olmasın. Yəni çəkilir, hətta Avropa İttifaqı açıq yardım təklif elədi 2.6 milyard avro Ermənistana, 2.2 milyard avro bizə. Biz sərhədi böləndən sonra Qarabağdakı qalan ermənilərlə bağlı məsələ onların təhlükəsini olsa Rusiya sülh məramlısı qoruyur. Bəli. Və həmin sülh məramlıda vaxt gələndə uyğun bir inteqrasiya planı hazırlanır. Deyək ki, mərhələli şəkildə. Artıq Azərbaycan həm ermənilərin deyək ki, təhlükəsizliyin qorunması sülh məramlından Azərbaycan polisinə, Azərbaycan ordusuna və Azərbaycan içə orduya deyək ki, o da Azərbaycan daxilidir. Yəni ordu xarici düşmən üçündür. Azərbaycan deyək ki, polisi, Azərbaycanın zaten o sərhəddə bizim sərhəd xidmətimiz xidmət göstərəcək. Bəli, bəli. Yavaş-yavaş başlayır nəzarət eləməyə də. Yəni deyək ki, Azərbaycanın kiçik fərqli etnik qruplar yaşayan əraziləri var. Yəni orada polis sistemi necə həyata keçirilir? Yəni orada rayonlarımızda necədir həmin vəziyyət? Qeydi Bakıda, orada eyni də sən yaşayacaqsan Xankəndidə və digər yerdə oturur. Paşinyan açıq şəkildə bildirdi. Amma bundan sonra əvvəldən o saatlı mina kimi qoyulmuş proses işə başlandı. Yəni artıq Xankəndidə ermənilər mitinqləri, İranlıda mitinqlər, parlament binası dağıdılması ki, bəs Paşinyan xaindir, onu qoymayın, qaçdı parlament dağıdacağıq. Bunu elə bilməsin. Və artıq elə bir qapana sıxılıb ki, Ermənistan. Ya Paşinyan o kəfəni əyninə geyinib. Bu sülh müqaviləsini Azərbaycan imzalamalıdır və Ermənistanı birbaşa bu daim təxribatlardan çıxartmalıdır ki, başqa yolu yoxdur. Yəni nə qədər ki bizim aramızda sərhəd olmayacaq. Demitasiya demokrasiya olmayacaq. Daimi təxribat olacaq. Heç biz bilməyəcəyik ki onu indi deyək ki Erməni ordusundakı Xaçaturyan mı bu deyək ki təxribat törətdi. Paşinyan mı göstəriş verdi? Amma bu çox belə davam eləyə bilməz. Məhv olacaq. Biz bunu bilməliyik. Elə çox getməyəcək. Bu sərhəd bölünməlidir. Bir mənalı. Və ondan sonra artıq Ermənistan Azərbaycan separat sülh müqaviləsində bu məsələ çıxmalıdır. Onsuz da yenə deyirəm Qarabağdakı Erməninin hüquq və azadlıqlarını onsa heç Paşinyan oraya nəzarət edə bilmir. Aşağıda yəni bugün Araq nə yazdı, bilmem xatırlayırsa, aşağı şəkildə yazdı ki, yəni Paşinyan Azərbaycanla hər hansı bir müqavilə imzalasa, bizim maraqlarımız zidd olsa biz onu tanımayacağıq. Yəni, onsuz da sən orada nəzarət eləmirsən. Yəni bu sadəcə simvolik deməsən orada nəzarəti. Artıq Ermənistan, çünki Qarabağ erməniləri, keçmiş Qarabağ klanının, Köçəryanın, Sarkisyanın, Babayanın, Arakin nəzarətindədir. O nəzarət, ya bu kəfəni geyinir. Erməni millətini bu daimi müharibədən çıxaracaq. Çünki Qafqazda 80 milyonu Türkiyə ilə 10 milyonu Azərbaycan arasında 2 milyonu erməni millətinin bu iki millətə, bu iki dövlət düşmən olaraq varlığını qorması mümkün deyil. Erməni dövlətçiliyi xalqı o halda məhvə məhkumdur. Yəni yenidən ümumi dövlətçiliyi itirə bilər. Yəni dünyada bir erməni dövlət olmaya bilər. Bu belə davam eləsə. Bəli, əgər özlərini düşünürlərsə, öz övladlarını düşünürlərsə, Azərbaycanla da Türkiyə ilə də bu münasibətdə yoluna qoyulmalıdır. Və bunun yolu budur. Ya da əks halda, indi bilmirəm bu etirazdan axı nə olacaq. Əks halda ola bilsin yeni bir qəvarsız hökumət gələcək və artıq yenidən hər şey başlamağa çalışacaq. 90-cı illərdə olduğu kimi yenidən müharibələr, yenidən biz nə bilim görək ki, Qarabağda hansı ərazilər Azərbaycanın geri alacaq və s. Və o da yeni bir daha böyük müharibə və Ermənistan yenə deyirəm birbaşa məhvinə aparan bir yoldur. Yəni istənilən halda bu hadisələrin yeganə çıxış yolu Brüsselin o sülh planına uyğun olaraq Azərbaycanla sərhədlərin bölünməsi, sülh komissiyasının yaradılması, sülh müqaviləsinin imzalanması, delimitasiya demokrasiyanın yekunlaşdırılması, eyni zamanda Azərbaycana söz verilən, çünki bu bizim yəni sülh bəyanatının şərtidir. 9-cu maddə Azərbaycan Naxçıvana, Naxçıvan üzərindən Türkiyəyə birbaşa kəsintisiz yol əldə edir. Bu bizim hüququmuzdur. Və eyni zamanda əgər Ermənistan ordusu varsa ki, mən bildiyimə qədər artıq Ermənistan çağırışçı göndərmir Qarabağa. Göndərmir, xeyr. Amma ola bilsin ki,
profesional ordu adı ilə könüllü kontrakt bağlamış, kontrakt kimi deyirlər. Deyir ki, muzlu əsker adı ilə göndərir və onları da dayandırmasıdır. Çünki o da 4-cü məddədir. Yəni Qarabağ ərazisində heç bir erməni silahlı birləşməsi, yəni tək Ermənistan yox, erməni silahlı birləşməsi olmamalıdır. Yəni bu maddələrə əməl elədiyi, yəni özünün imzaladığı, Paşinyanın Ermənistan Respublikası imzaladığı maddələrə əməl elədiyi müddətdə bizim Ermənistanla heç bir problemimiz yoxdur. Biz Ermənistanın sərhədlərini tanımağa hazırıq. Yetək ki onlar da bizim ərazi bütövümüzü tanısınlar. Və ondan sonra aydın məsələ ki, bərabər əməkdaşlıq da eləmək olar Avropa İttifaqının fondları ilə. Onlar o dağılmış ordularını, onsuz da Ermənistanın iqtisadiyyatı çox pis yönündə, iqtisadiyyatlarını bərpə eləyərlər. Ola müharibə aparmağa onsuz bir iqtisadiyyatlar yox, daha da dağılıb. Biz həmin kreditlərlə öz işğaldan azad olmuş ərazilərimizi bərpə eləyərik. Və əlbəttə birlikdə bir Qafqaz evi yaranar. Yəni ölkələr arasında normal münasibətlər formalaşır. Əks halda bu siyasətin axırı erməni dövlətçiliyinin Qafqaz etməsi ilə nəticələnəcək. Yəni bunun başqa alternativi yoxdur. Yəni daha xarici qüvvələr, yəni deyək ki bunun Fransasıdır, Amerika Birləşmiş Ştatlarındakı o demokrat qanaddır. Amerika'da neytral qalır amma oradakı o demokrat liberal qanadlar adən Konqresdə bir siz Azərbaycana qarşı, Türkiyəyə qarşı xüsusi nifrətləri var və erməni pərəstlikləri var. Onlardır. Və Rusiyadakı bu Ermənistan dəstəkləyən qüvvələrdir. Bunlar daimi olmaya bilər. Sabah necə ki, indi Rusiyanın başı Ukrayna qarşıdır, Fransanın başı qarşıca Nigeriyadakı o üsyanlara, deyək ki, orada Fransanın çox ciddi problemləri var, Afrika ölkələri nəzarətindən çıxır, artıq bir çox Türkiyəyə, Çinə, Hindistanda başqa qüvvələr yanaşırlar. Amerika Birləşmiş Ştatlarının 50 dənə fərqli dünyanın nöqtəsində Çinlə bağlı deyək ki, problemləri var. Biz burada qalacağıq və 80 milyonluq, yenə deyirəm, Türkiyə ilə 10 milyon Azərbaycan arasında Ermənistanın uyğun, ədalətli, sülh prosesinə razılaşmaqdan başqa, sülh müqaviləsi imzalanmaqdan başqa heç bir şansı yoxdur. Çarəsi yoxdur. Çox maraqlı, ətraflı çıxışınıza görə sizə təşəkkür eləmək istəyirəm və mən sizlə sağollaşacağam və bir daha deyirəm ki, çox maraqlı idi yanaşmanız, toxunduğunuz məsələlər aktual idi və çox doğru da düzgün də qiymətləndirdiniz. Bütün hallara studiyamıza gəldiyinizə görə təşəkkür edirəm sizə. Minnətdaram. Xoş oldum. Çox operativ və informasiyanı çatdırdınız. Mən yenidən Türkiyəli qonağımıza qayıtmaq istəyirəm. Güngör bəy, biz danışıqlarımızdan yəqin ki ala bildiniz siqnalı, eşidirdiniz bizi. Gəlmirsən. Amma sizi almaq istərdim danış. Heç cür eşidə bilmirik mi bir-birimizi? Amma mən sizi eşidirəm. Aha. Okey, oldu. Mən sizinlə sağollaşıram bütün hallarda. Təşəkkür eləyirəm. Biz bütöv bərabər indi mən özüm bir məsələ yeni qonağımız gəlinə qədər bir iki məqamı da sizin diqqətinizə çatdırmaq istəyirəm. Bildirmək istəyirəm ki, bir bugün yəqin ki xəbəriniz olub, yəni məlumatlar var. Bir məlumat var istərdim bir daha diqqətinizə çatdırım ki, ermənilər bugün 450 nəfər itki verib. Yəni ümumi itkinin sayını açıqlayıram sizə. Tək bugün deyil, yəni ümumiyyətlə Ermənistanın təxribatları nəticəsində ermənilərin itirdiyi ümumən şəxsi heyətin sayı 450 nəfər düşməni biz məhv eləmişik, silmişik bu yer üzündən. Onların texnikaları var. Biz bir neçə dəqiqə öncə video çarxda da təqdim elədik sizə. Qeyd eləmək istəyirəm. 2 ədəd S-300 radarını məhv eləmişik. Bilirsiniz, bundan bərabər də 3 ədəd də S-300 buraxıcı qurğusunu dağıtmışıq onların. Bu faktların özü onların itirdiyi texnikalar, itirdiyi avadanlıqlar, itirdiyi şəxsiyyət gətirib ona çıxarır ki, Ermənistanın Azərbaycanla, nəinki Azərbaycanın, ümumiyyətlə öz təhlükəsizliyini təmin edəcək silahlı gücü, ordusu yox səviyyəsindədir. Və mən indi qonağımız olacaq, qonağımızla bağlı məlumatı əldə edən kimi dərhal sizə qeyd eləyəcəm. Məlumat verəcəm qonağımızla bağlı. Aha, deməli, qonağımız artıq studiyadadır. Göstərək zəhmət olmasa qonağımızı və mən təqdim eləyim. Əziz Əli bəyli, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz, axşamınız xeyirli olsun. Axşamınız xeyirli olsun. Bizim proseslərdən xəbərimiz var, gedişatdan məlumatlıyıq.
Və cəmiyyətimiz üçün də çox maraqlıdır bu proseslərin gedişatı. İnsanlarımızın dolğun, düzgün məlumatla, məlumatlandırılmasına ehtiyacı var. Bir çox məsələlər müzakirə elədik Türkiyə ilə Azərbaycan tərəfinin nümayəndələri ilə. Sizin də fikirlərinizi almaq istərdim. Paşinyan bugün keçirilən görüşdən xəbəriniz var. Təbii. Oraya getməkdən çəkindi və getmədi. Təbii. İdarə olunur. Həm itkisi var, kifayət qədər itkisi var. Xalq arasında nüfuz aşağıdır. Onu idarə eləyənlərin də yanında nəsə çətin vəziyyətdə qalıblar. Burada həm Paşinyan itirir, erməni xalqı itirir, kənarda onun himayədarları itirir. Siz necə baxırsınız bunun nəticəsi olaraq? Bizim Paşinyanın ümumiyyətlə sülh müqaviləsi imzalanması zamanı çox mu uzanacaq? Çox maraqlı sual vermişsiniz. Birinci növbədə suala həm şəxsi münasibət bəsləmək olar, yəni Paşinyan timsalında, buyurun, həm də erməni cəmiyyətinin mübtəla olduğu bir bəlaya münasibət bildirmək olar. Buyurun. Elə hesab edirəm ki, Paşinyanın arxasındakı böyük güclər onu gətirib bugün çıxartdıqları bu mənzərənin kökləri var. Bu kök ondan ibarətdir ki, xüsusilə də Ermənistan cəmiyyəti 90-cı illər reallıqlarında qalıblar. Hı-hı. Azərbaycan ərazisinin 30%-ni, 20%-ni işğal ediblər 30 il müddətində və bu onlarda bilirsiniz, o qədər böyük eyforiya doğurdu ki və təkcə onun özlərinin deyil, həm də arxalarındakı gücü də bu bəlanın içərisində gətirib çıxartdılar və yer gəlmişkən sentyabr ayını yaşayırıq. Sentyabr ayı Azərbaycan üçün müqəddəs bir aydır və söhbət ondan gedir ki, erməni xalqının stixiyası, psixologiyası 26 sentyabr müddətinə qədərki dönəmdə ilişib qalıb. Amma 27-sindən başqa bir səhifə açıldı və Tural müəllim, bilirsiniz ki, bu məsələdə artıq Ermənistan bütün dalanları qapatmaq üzrədir Azərbaycan qarşısında. Biz elə hesab edirik ki, bugün Azərbaycanın prezidentinin, xüsusən də Şanxay Əməkdaşlıq Təşkilatının Özbəkistandakı görüşündə ortaya qoyduğu qətiyyətli mövqe, o cümlədən dünyanın ən böyük dövlətlərinin rəhbərlərinlə bərabər şəkildə görüşü mənzərəsi fonunda bir də Ermənistanda bunkerdən idarə olunan bir dövlət rəhbərinin mənzərəsi qarşıya çıxır. Hı hı. Və təbii ki, Ermənistan cəmiyyəti artıq həm də o Paşinyanın obrazında atdığı addımlar onun ümumiləşmiş xarakterini daşımaqdadır. İndi sabah hansı cür açılacaq Ermənistanda, sabah hansı formada hadisələr cərəyan edəcək, bu bəlli deyil. Amma Razdan meydanına hazırda yığılmış əhali Ermənistanın 1990-cı illərə doğru qayıdışını şərtləndirir və bir də maraqlı nüans bundan ibarətdir ki, nəhayət artıq Paşinyan timsalında biz 30 il ərzində məncə ikinci dəfə əsl həqiqətin etirafını gördük. Bu ondan ibarətdir ki, Ermənistan artıq Ermənistan SSR-dən ibarətdir. Birinci növbədə bu dənizdən dənizə böyük Ermənistan ideyasının dəfn oldu. Bəli. İkinci növbədə Qarabağ iddialarının rəsmi şəkildə dəfn oldu. Üçüncü növbədə elə hesab edirəm ki, delimitasiya və demarkasiya prosesini şəxsən Paşinyanın özü, xüsusən Vladivostok görüşündən sonra səsləndirdiyi fikirlərlə artıq dalana dirəmişdi və Brüssel danışıqlarını tamamilə baltalamışdı. Elə isə sual və ümumiyyətlə mənzərə belə çıxır meydana ki, deməli Paşinyan həm də artıq ən ağıllı erməni oldu ki, başa saldı Ermənistan cəmiyyətini və bütün dünyaya da bəyan elədi o cümlədən arxasındakı böyük erməni lobbisinə ki, artıq bu cür iddiaları yekunlaşdırmaq lazımdır və Ermənistan deməli, Hüseyin Quluxanın əsasını qoyduğu İrəvandan ibarətdir. Məsələnin bax mahiyyəti bundan ibarət oldu və elə hesab edirəm ki, bu yerdə Ermənistanın keçmiş prezidenti Levon Ted Petrosyanın adını çəkmək lazımdır. Məncə elə ən ağırlı adamlardan biri Ermənistan tarixində Levon Ted Petrosyan idi. Deyirdi ki, Azərbaycanın təqdim elədiyi sənədi rədd eləmək lazım deyil. Onu bugün imzalamaq lazımdır. Əgər stol üstündəki bu sənəd bugün imzalanmasa, sabah erməni cəmiyyəti dizini yerə qoyaraq həmin sənədi imzalamalı olacaq. Həmin dediyi söz 30 ildən sonra öz əksini tapdı və Paşinyanın timsalında biz bunun bariz nümunəsini gördük. Mərkəzdən qaçma meyilləri, Azərbaycanla danışıqdan qaçma meyilləri, hətta 10 noyabr razılaşmasının kapitulyasiyanın altında cavabdeh olaraq, qarantiyor olaraq Putinin imzasının olduğu bir sənədin qarşısından qaçmaq, Rusiya arxasında ikinci cəbhə açmaq və Rusiyanı Azərbaycanla, Azərbaycan müttəfiqi Türkiyə ilə münaqişəyə çəkmək, o cümlədən KTMT senarisini işləmək, bu yalnız və yalnız erməni cəmiyyətinin növbəti dəfə bədbəxt olmasına gətirib çıxardacaq addımdır. Bizim ümumiyyətlə tezimiz bundan ibarətdir. Proseslər o zaman öz finalını görəcək ki, Ermənistan sülh müqaviləsinə imza atacaq. Ermənistan 10 noyabr razılaşmasının
bəndlərinə görə, xüsusən 9-cu maddədən gedir söhbət. Bəli. Azərbaycana yol verilməlidir, dəhliz çəkilməlidir. Elə isə son proseslər göstərdi ki, Ermənistan özünün kommunikasiyalarını qapamış oldu. Bugün siz bilirsiniz, artıq Xankəndi-İrəvan yolundan heç kəs istifadə edə bilmir. Buna özləri səbəb olublar və artıq Paşinyan incə bir nüansla qeyd elədi ki, mən Azərbaycan qarşısında heç bir müqaviləyə imza atmayacağım. Bu da o demək ki, əslində ya müqaviləyə imza atmaq ərəfəsindədir, ya da müqaviləni imzalayıbdır. Və nəhayət, biz bu söhbətimizi eləyərkən Razdan meydanında, o cümlədən Azadlıq meydanı adlandırdıqları meydanda indi miting gedir və bu mitingin rəhbəri, xüsusilə də onun ilham verici qüvvəsi keçmiş prezident, terrorçu Robert Koçaryandır. Robert Koçaryan və tərəfdarları. O cümlədən Paşinyanın özünün tərəfdarları və sabiq tərəfdarları. Çox təəssüf ki, onun hakimiyyətdən çevrilmə ssenariləri üzərində işləməkdədirlər. Və bu proseslərin indiki mərhələyə gəlib çıxmasında təkcə mən Nikol Paşinyanı günahkar görmürəm. Bugün Avropada, Amerikada əyləşib, onun hakimiyyətinin bu formada siyasət diktə eləməsinin günahkarları, o cümlədən erməni xalqının övladlarının bədbəxt olmasının günahkarları, o cümlədən Azərbaycana qarşı həm revanşist, həm də terrorçu mövqi ortaya qoyan şəxslərdir. Onları məncə taliyə özü təbii ki, mühakimə eləyəcək. Və onların içində Azərbaycan, ermənilərdir, diaspora. Azərbaycan prezidenti və Azərbaycan ordusu, Azərbaycan xalqının ordusu həqiqətən də onları bu günahlarına görə cəzalandırmaqdadır. Və bu məsələyə toxunmaq istəyirəm, nə də sizin vurguladığınız şəxslər ki var, bugün Ermənistanı bax, bu vəziyyətə gətirir, istər müqavilə imzalayacaq, bu cür onu yıxmağa çalışacaq. İmzalamayacaq, yenə yox olacaq. Amma bunu idarə eləyənlər həmən diaspor təşkilatları, ki, hansı ki onlar itirirlər. O böyük Ermənistan ideyası dediyimiz kimi məhv olur. Onların illərlə qoyduqları o pul, hansı ki oradan da özlərinin maraqları üçün istifadə edir. Kaçaryanın özü olsun, istər Sarkisyanlar olsun. Bunlar hamısı Paşinyanın bu cür bu vəziyyətə gətirilməsi məhfə gedir. Buyurun. Bey, mütləq bir detalı qeyd eləməliyəm. Buyurun, buyurun. Biz ümumiyyətlə mərkəz olaraq tezisləri veririk. Burada iki dənə tablonu açaq. Bir Qarabağ məsələsini, bəli, bir Zəngəzur məsələsini açaq. Qarabağ məsələsi Azərbaycan prezidentinin ümumiyyətlə tezisi bundan ibarət ki, bitib artıq. Doğrudan da Qarabağdakı problemlərin bundan sonraki mərhələsi Azərbaycan diktəsindən davam eləyir. Qisas əməliyyatını xatırlayırsınız, Fərux əməliyyatını xatırlayırsınız və ermənilərin kompakt cəmləşdiyi Xankəndinin dörd tərəfi zirvələr Azərbaycan ordusu ilə Azərbaycan ordusu tərəfindən fəth olundu. Bəli. Və son əməliyyatlarda bilirsiniz ki, xüsusilə də Göyçə gölü sahilindən keçən Şorca yolu bu Ermənistanın beynəlxalq yollarından biridir. İran həmin yoldan istifadə edir və o yol uzanıb gedir bizim Qazax bölgəsindən də çıxır Gürcüstanın Lars dəhlizinə. Bunlar da Azərbaycanın nəzarəti altına keçdi. Gələcəyə yönəlik 5 illik plan var Sülhməramların Qarabağda olması ilə bağlı. Ona görə gələcəyə müsbət tonlarla baxmalıyıq ki, bugünə qədər o bölgədə bütün ssenarilər Azərbaycan diktəsindən həyata keçirilib. Bu məsələ aydındır. Keçək ikinci məsələyə. Qarabağ problemi bitdi, münaqişəsi bitdi, amma Azərbaycan-Ermənistan savaşı başladı. Bu məsələnin kökündə dayanan strategiya ondan ibarət ki, Azərbaycanlıların İndi siyasəti, yəni cənab prezidentin siyasəti Ermənistanın ərazisini nə işğal eləmək deyil, nə o əraziyə ordu yeritmək deyil. Cənab prezident bu tezisi müəyyən elədi ki, ora bizim tarixi torpaqlarımızdır, biz öz gücümüzlə ora qayıdacaq. Söhbət gedir burada mədəni güclə, iqtisadi güclə, tarixi güclə. Çünki Ermənistanın torpaqlarını altını qaldırsa tamamən Azərbaycanın tarixi, Azərbaycanın abidələri çıxacaq. Bu da o deməkdir ki, bizim bu bölgədə sülhdən başqa bir yolumuz yoxdur və Ermənistan bunu qəbul eləməməkdədir. Elə isə biz növbəti tezislərimizi deməli sıralamalıyıq. Məsələ bundan ibarət ki, ərazi bütövlüyü termini ilk dəfə ermənilərin dilindən nəhayət düşdü. Ermənistan ərazi bütövlüyü anlayışı artıq yoxdur. Çünki onlar bu günə qədər özləri üçün uydurduqları qondarma vətən Azərbaycan ərazisində inşa olunubdur və Azərbaycanın, yəni İrəvan xanlığının ərazisində bunlar dövlət qurublarsa, bu kifayət edir. Çünki bu da Azərbaycana məxsusdur. İkinci maraqlı məqam bundan ibarətdir ki, son tezislərimiz bu oldu. Gəlin bölgədə iki dövlət arasında təhlükəsizlik buferi yaradaq. Və bunun açması nədir? Təhlükəsiz buferi odur ki, bugün mən xəritəyə baxanda gördüm, döyüşlərin getdiyi bölgədən Bakıya 356 kilometrdir. Amma həmin bölgədən İrəvana 111 kilometrdir. Bugün bölgədə atılan silahların səsi Bakıda deyil, İrəvanında eşidilir. Bugün ucqarlarda yaşayan ermənilərin İrəvanın mərkəzinə doğru yürüşü, qaçışının əsasında və onların yaratdığı səs-küy əsasında bu siyasətdə və hərbidə daha böyük panikaya səbəb olur. Və nəhayət, onu qeyd eləmək lazımdır ki, bütövlükdə
biz artık hesab edirik ki, həmin bu ferzona üzü buradan İravana kadar olan bölgeni əhatə edir. Bu da onun elə qədərdir ki, bu ölkədə ağıllı bir qərar verən insana ehtiyac var. Əks halda Azərbaycan onsuz da həm müharibədə, həm mənəvi baxımdan, həm də bugün dünyada baş verən diplomatik savaşda Azərbaycan Ermənistanı məğlub elədi. Bugün uzaq Hindistan Ermənistan səsinə səs verirsə, onu dəstəkləyirsə, eyni anda Azərbaycan prezidenti böyük oyunun, böyük xəritədə bütün istiqamətlərini görən şəxs Çinin rəhbərindən görüşdə strateji müttəfiq adlandırılan bir ölkə ilə görüşündə çox böyük bir konturlar çizdi və kiçik bir detal da verim ki, bugün Ermənistan-Azərbaycan münaqişəsi, müharibəsi üzərində Tural bəy, dünyanın bölüşdürülmə prosesi gedir və bunun bir kiçik detalı Azərbaycanın ərazisində düşməkdədir. İndiki məqamda tarixi bir missiya icra olunmaqdadır və bu tarixi missiya göstərir ki, cənab prezidentin hal-hazırda müəyyən elədiyi strateji hədəflər Türkiyə ilə bölgənin birləşməsidir. Azərbaycanla Türk dünyasının birləşməsidir. Zəngəzur dəhlizinin açılması, Rusiyanın cənubla birləşməsidir. Azərbaycan ərazisi vasitəsilə. Bugün Amerikadan və Avropadan sanksiyalar altında qalan İranın nəfəsliyə ehtiyacı olması və onun açılması deməkdir. Mən belə bir kiçik xəritə göstərəcəm. Bu xəritəni xahiş edirəm, böyük çapda, böyük planda verək. Baxın, söhbət ondan gedir ki, burada son günlər xüsusilə də populyar olan qonşu ölkənin səsləndirdiyi qırmızı xəritləri qeyd eləmişik. Bu qırmızı xəritlərin Türkiyə ərazisindən keçən hissəsini, yəni sol yuxarıda görürsüz, Naxçıvan Türkiyə ərazisidir. Bəli. Naxçıvan Türkiyə ərazisini quru yolla Azərbaycanla birləşdirilməyə ehtiyacı var. Söhbət gedir tarixi sərhəddən. İkinci, cənub bölgəsindən şimala doğru bu İranın qırmızı xətt adlandırdığı siyasi məsələdir. Üçüncüsü İranın qırmızı xətti ilə Azərbaycanın qırmızı xəttinin üstə düşdüyü bölgə, yəni Mehri dəhlizi adlandırdığımız Azərbaycan bölgəsidir. Bu qırmızı xətlərin savaşında ortaya belə bir mənzərə çıxır. Azərbaycan onsuz da qırmızı xətlərinin hədəfini Türkiyə ilə birgə müəyyən edir bölgədə. Və bu heç bir halda İranın Ermənistanın müstəqilliyinə xələl gətirəcək bir addım deyil. Bu, böyük bir layihədir, böyük bir proyektdir. Bayaq ona görə qeyd elədim ki, dünya yenidən bölüşdürülür. O bölüşdürülmənin içərisində Azərbaycanın əsas məqsədi bölgəyə sabitliyin bərpa olunması, investisiyaların cəlb olunması, Londondan Pekinə gedən İpək yolunun bölgədən keçməsidir. Cənub-şərq dəhlizinin bölgədən keçməsidir, yəni şimal-cənub dəhlizinin və nəhayət dünyanı indi kommunikasiyalar idarə eləyəcək. Bu savaş kommunikasiyalar savaşıdır. Ermənistanın çox təəssüf ki, yeritdiyi son 100 ildəki işğalçılıq siyasəti nəticəsində həmin kommunikasiyalar alt-üst olub və özləri də çox təəssüf ki, həmin o deməli vakumdan çıxa bilmirlər. O baxımdan mən qeyd edirəm ki, ümumiyyətlə cənab prezidentin silahlı qüvvələrin ali baş komandanının atdığı bütün addımlar hərbi diplomatiyaya əsaslanır bugün. Və hərbi diplomatiya Ermənistanın bütün cəbhələrdə məğlubiyyətini şərtləndirməkdədir. O cümlədən Ermənistanın dünən KTMT-də gözü qulağı var idi. Bugün BMT Təhlükəsizlik Şurasında gözü qulağı var. Elə hesab edirəm ki, onların iddiaları, onların argumentləri 2 gün əvvəl Fransa Prezidenti Azərbaycan Respublikasının Ali Baş Komandanına zəng eləyəndə artıq həmin argumentlər bitmişdi. Və elə hesab edirəm ki, son bu cümlə ilə bu mövzuya uyğun tezisimizi yekunlaşdıra bilərik. Ümumiyyətlə, dəyişən hərbi siyasi reallıqlar fonunda bölgənin yeganə xilas resepti bundan ibarət. İravanda ağıllı bir hakimiyyət olsun. Bakı, İravan, Ankara üçlüyü bölgə üçün inanılmaz ticarət, hərbi, iqtisadi, siyasi bir platforma yaradılması ilə nəticələnməlidir. Bu xüsusda elə hesab edirəm ki, bu gün aparılan əməliyyatlar da həmin Ermənistanın gələcəyinə yönəlik, yəni bölgənin gələcəyinə yönəlik böyük bir rəvanlığın inşasına hesablanıb. Təşəkkür edirəm sizə, qayıdacağım və mən istərdim ki, indi hal-hazırda qonağımız gözləyir bizi. Beynəlxalq münasibətlər üzrə ekspert, profesor Türkəli ekspertdir. İsmail Çin Göz, biz indi qoşulacaq. Salam, axşamınız xeyirli olsun, İsmail bəy. Xeyir olsun hocam, iyi axşamlar, Azərbaycana salamlar, saygılar. Biz də sizi salamlayırıq və bilirsiniz bizim Ermənistanla Azərbaycana etdiyi hücum nəticəsində 71 şəhid verdik. Allah şəhidlərimizə rəhmət eləsin. Allah rəhmət eləsin. Bugün həm də Bakının işğaldan azad edildiyi bir gündür. O anı da istədim sizlə bərabər bölüşüm və bir məsələyə qayıtmaq istəyirəm. Bu dönəmdə Türkiyə siyasilərinin fikirlərindən siz də xəbərdarsınız. Türkiyə cəmiyyətində gedən məsələlərdən məlumatımız var.
Türkiye Prezidenti ile bizim Prezidentin bugün görüşü oldu. O görüşte de, o görüşe kadar da zaten Cumhurbaşkanı Erdoğan tarafından seslenen fikirler var idi. İndi isterdim bu son anlarda, son dönemlerde böyle diye bizim son dəqiqələrdə yaşadıklarınız, Türkiye siyasi tarafının son məlumatlarını da almaq isterdim sizden. Buyurun. Başta Türkiye Cumhurbaşkanı Sayın Erdoğan olmak üzere Cumhurbaşkanı Yardımcısı ve siyasi partilerden özellikle yapılan bütün açıklamalarda Azerbaycan'ın yanında olduğunu, Türkiye'nin birinci ağızdan deklar edildiğini hem biliyorsunuz, ben de buradan tekrar edeyim. Özellikle Türkiye tarihin her evresinde olduğu gibi İkinci Karabağ Savaşı'nda da bunu çok iyi gösterdi ki bugünkü durumda da Türkiye her zaman için Azerbaycan'ın yanındadır. Çünkü tek millet iki devlet politikasını ve söylemini artık Türkiye ve Azerbaycan'da bilmeyen yok. Son gelen devrede iki ülke ilişkilerinden artık tek devlet, tek millet evresine doğru ilerleme durumundayız. Bununla alakalı olarak da ete kemiğe bürünmeye devam eden Türk Devletleri Teşkilatı da var ki sadece Türkiye-Azerbaycan değil, Türkiye-Azerbaycan'la beraber diğer Asya Türk Cumhuriyetleri ve ileriki aşamada Kıbrıs, Kuzey Kıbrıs Türk Cumhuriyeti ile birlikte artık Türk Devletleri adından söz ettireceği aşamalara doğru geliyoruz. Özetle gerek Türkiye Cumhurbaşkanı gerekse parti liderleri her zaman için Azerbaycan'ın yanında olduğumuzu belirten açıklamalar yapmaktadır. Ve Türk halkı da canı gönülden firesiz Azerbaycan'ın yanındadır. Biz bir məqam demək istəyirəm. Yəqin xəbəriniz var. Türkiyənin mediası bugün artıq Azərbaycandadır. Ən böyük kanalları, jurnalistləri, media nümayəndələri Qarabağa gedəcəklər. Yəni biz bir qədər öncə danışdıq. Haqq səsinin dünyaya çatdırılması üçün, yəni Türk mediasının da böyük bir dəstəyi olacaq bizə. Biz həm də indi qonağımızla da bir qədər öncə də danışdıq. Bu Zəngəzur dəhlizinin bərpa alınması, reallaşdırılması, Türkiyədən Azərbaycana heç bir belə deyək, sıkıntı olmadan, heç bir narahatlıq olmadan bir gedişin təmin edilməsi, böyük bir logistik mərkəzin qurulacağı bu regionda həm iqtisadi cəhətdən, həm siyasi cəhətdən böyük bir uğurlar olacaq. Amma bu narahat eləyir dövlətləri, bir çoxlarını. Türkiyənin Azərbaycanın birliyi narahat eləyir o dövlətləri. Ermənistanı idarə edənləri narahat eləyir. Ermənistan zaten biz qonağımızla da, digər qonaqlarla danışdıq. Həm elə, həm belə uçurum ötəsindədir. Yəni bunun başqa bir adı yoxdur. Sizin baxış bucağınız necədir? Onu da belə alardıq sizdən. Öyle ki, bugün Pekin'den Londra'ya doğru inşaat süreci devam eden Demir İpek Yolu projesinde Çin'den Londra'ya kadar yaklaşık 65 ülkeyi bağlayacak olan bu İpek Yolu projesinde kilit nokta Zengezur koridoruydu. Dolayısıyla hem karayolu hem demiryolu ağıyla birlikte bu koridor 65 ülkeyi birbirine bağlayacak. Ama en önemlisi Türkiye Cumhuriyeti ile Asya Türk Cumhuriyetlerini kesintisiz olarak birbirine bağlayacak olan bu karayolu ve demiryolu ağı elbette ki sizin de söylediğiniz gibi bazı cenahları rahatsız etmektedir. Başta Rusya ve İran olmak üzere bununla birlikte elbette ki Ermenistan, elbette ki Yunanistan ve Türk milletinin düşmanı olan herkesi rahatsız etmektedir bu. Yani isim isim saymaktan ziyade Türk milletinden rahatsız olan, Türk devletlerinin birlik ve beraberliğini sağlayacak olan, zaten birlik ve beraberlik var ama karayoluyla da fiilen birbirine bağlayacak olan bu bağlantı elbette ki yeni dünya sisteminde birçok tarafı rahatsız etmektedir. Öyle ki yeni dünya sistemi inşa edilmekte ve doğuda Çin'in önlenemez yükselişi, batıda sessiz sedasız İngiltere'nin yeni dünya sisteminde kendisini Amerika Birleşik Devletleri'nin yerine aday olarak hazırlaması elbette ki bu süreçte Türk Devletleri Teşkilatı'nın üçüncü kutup olarak ileriye doğru Türk Devletleri Teşkilatı şekliyle hamleler yapıyor olması
bir kısım çevreleri rahatsız etmektedir. Dolayısıyla yeni dünya sisteminde Rusya ve Amerika Birleşik Devletleri küresel güçten belki bölgesel güce doğru, zaten Rusya küresel güçten bölgesel güce düştü ve Ukrayna-Rusya savaşında da bu gücünü de kaybettiği bir kere daha deklar edilmiş oldu. Amerika Birleşik Devletleri de yavaş yavaş gücünü kaybetmekte ve Kafkaslardan ve Orta Doğu'dan en son Yunanistan'ı saymazsak bütün gücünü Pasifik bölgesine Çin'e karşı kaydırmakta. Yeni dünya sistemi itaat edilmekte. Yeni dünya sisteminde Türk Devletleri Teşkilatı'nın, bir daha söylüyorum, ete kemiğe bürünerek 3. kutup olarak ortaya çıkacak potansiyelinin varlığı birçok cana rahatsız etmektedir. Türkiye'ni Yunanistan'la narahat etmeye çalışırlar zaman zaman, özü de məqsəd yönlü şekilde. Hiçbir neden olmadan yine nesil cahit edirlər. Buradan Ermənistan'la Azerbaycan'da karşı durmada bu kadar inkişaf problemi ettiği bir zamanda bir problem yaşatmaya çalışırlar. Adını çektiğimiz devletler var, filan maraqlar var. Ama razılaşarsınız yakin ki bütün bu dünya hem Türkiye Cumhuriyeti rehberi hem Azerbaycan prezidenti iki müdürlük şəxsiyyətin siyaseti karşısında aciz durumda kalıblar. Necə düşünürsünüz bunu? Türkiye'yi ve Azerbaycan'ı sizin de söylediğiniz gibi Ermenistan'la ve Yunanistan'la oyalama taktiğidir bunlar. Yeni dünya sisteminde tekrar ediyorum, Türkiye'nin ve Azerbaycan'ın ilerleyişini Ermenistan'la ve Yunanistan'la meşgul etmektedirler. Etmeye çalışmaktadırlar. Bugün Yunanistan'a 120 binden fazla askeriyle yerleşen Amerika Birleşik Devletleri bu gücünü Rusya'ya karşı getirdiğini beyan ediyor olsa da bunun yalan olduğu her geçen gün ortaya çıkmaktadır. Evet. Yunanistan'a asker yağacağı yere Bulgaristan ve Romanya çok daha elverişliydi Rusya'yı durdurmak için. Ancak Yunanistan'a ve Yunanistan üzerinden Türkiye'ye karşı Demokles'in kılıcı gibi sallayan bir Amerika görüyoruz. Bitmek üzere olan, nüfusu 1,5 milyonun altına düşmüş olan bir Azerbaycan'ın yok olma tehlikesiyle karşı karşıya olduğunu gören Rusya ve Batı, bunu Amerika ve Avrupa ülkeleri ve özellikle diaspora bu çatışma ortamlarıyla varlıklarını, Ermenistan'ın varlığını sürdürebilmenin son gayretleridirler. Çünkü 1,5 milyonun altına düşmüş bir ülke eğer Azerbaycan'la barışı sağlarsa, Türkiye'de normalleşme hamlesi başlatırsa kendiliğinden yok olma tehlikesi baş gösterecek. Çünkü az önceki programı izledim. Hocamız 85 milyonluk Türkiye ile 10 milyonluk Azerbaycan arasında 2,5 kağıt üzerinde 3 milyon ama fiiliyatta 1,5 milyonun altına düşmüş bir Azerbaycan nüfusunun varlığını sürdürmesi elbette ki imkansız. Bunu biliyorlar ki bu çatışma ortamlarıyla, hele ki barış görüşmelerinin devam ettiği bir süreçte, normalleşme görüşmelerinin devam ettiği bir süreçte ve 10 Kasım'da 2. Karabağ Savaşı'nın arkasından imzalanan barış anlaşmalarının akabinde Ermenistan'ın o 5 değişik bölgeden aynı anda Azerbaycan topraklarındaki işgal edilen bölgenin dışında kuzeydeki bölgeden fiilen saldırıyor olması, burada belirteyim ki bir provokasyon değil, fiilen işgal hareketidir. Ve Paşinyan'ı birileri bile isteye kullanmıştır ve Paşinyan da bu bile isteye kullanılmıştır. Paşinyan'ın zihninde hala 90'lı yılların işgalci ve soykırımcı Ermenistan halkının psikolojisini yaşadığını göstermiştir. Dolayısıyla bu süreç yeni dünya sisteminde Ermenistan'ın bu bölgeden yok olmasını engelleme amacıyla bu provokatif eylemleri sürdürtüldüğünü düşünüyorum. Çünkü diaspora varlığını Ermenistan'daki çatışmalara borçlu. Rusya bu Kafkasya bölgesinden çekilmemesi için bu çatışmanın devam etmesini istemekte. Fransa ve Amerika da Ermenistan-Azerbaycan arasında devam eden bu süreçten istifadeyle bu bölgeye yerleşmeye çalışmaktadır ki geçtiğimiz günlerde Amerika Birleşik Devletleri arasında restleşmeye varan, ultimatum vermeye varan bir süreç yaşandı.
Amerika Birleşik Devletleri Azerbaycan'ı demokratikleşme hareketlerinin zayıflığı, işte demokratik hareketler, çeşitli özgürlüklerin kısıtlanması gibi durumların giderilmesi yönünde Azerbaycan'ın telkinlerde bulunması ve muhalefet partileriyle tehdit etmesi Azerbaycan'ı bu elbette ki haklı olarak rahatsız etmiştir. Dolayısıyla Rusya nasıl ki bu coğrafyada varlığını bu sürece borçlu ise Amerika Birleşik Devletleri de Azerbaycan iç işlerine karışmaya varacak cüretiyle bu coğrafyaya yerleşmeye çalışmakta. Fransa Cumhurbaşkanı Macron'un da Ermeni orijinli bir geçmiş olmasından dolayı bu coğrafyada Ermenilere yakınlığıyla her hal ve şartta kendini göstermektedir. Dolayısıyla Ermenistan varlığını sürdürmek istiyorsa Azerbaycan ve Türkiye ile barış ve normalleşme sürecine girmek zorundadır. Aksi takdirde zaten bu çatışma ortamından bıkmış, usanmış olan Azerbaycan gençleri Rusya'ya, Avrupa'ya ve Amerika'ya kaçmaktadır. Bir avuç kalmış olan Ermenistan halkının büyük bir çoğunluğu zaten ihtiyarlardan ve kadınlardan ve çocuklardan ibaret. Çok az bir genç nesil var. Onlara da Paşinyan ve onun gibi geçmişteki Ermeni hükümetleri zorla askeri alarak Azerbaycan üzerine sürmeye çalışmaktadır. Dolayısıyla bu süreçte Ermenistan aklını başına devşirmeli ve barış ve normalleşme sürecini bir an önce iptal etmelidir. Başka çaresi yok. Çok teşekkür ederim. Hakikaten de ağıllı bir durumu yaşamak isteseydiler bunu eleyerler. Hele ki ağılsız bir adımdadılar. İster Paşinyan, ister onu idare eleyenler. Bu onların elə məhvinə gedirsə belə də olacaq, amma biləcəyik nəticəni. Sizə də təşəkkür eləmək istəyirəm. Çox sağ olun. Diqqətinizə görə ayırdığınız zamana görə qonağımıza qayıdacağam. Bu İcazənizlə çıxışa bilirsə replika deyirəm. Sizə bir fikir bildirmək istəyirlər, sonra sizlə sağ olar. Zamanınız varsa dinləyin qonağımızı, sağollaşa da bilərəm. Sağollaşın. Sizlə sağollaşım, sizi çox saxlamayım o zaman. Qonağımız davam edəsin. Buyurun. Sayın hocamız gözəl faktlar qeyd elədi. İcazənizlə mən bu bloşkanı göstərim, yəni bu mənzərəni. Burada Raparak qəzetində gedibdir və bugün söhbət ondan gedir ki, Ermənistanda keçirilən son sorğu nəticəsidir. Ermənistan ilə Türkiyə münasibətlərinin zamlanmasına münasibətiniz necədir? Ermənistan əhalisinin 60% mənfərəyi veribdir. Bu son, bəli, son bugünküdür. Bugünkü deməli, keçirilən rəy sorğusunun nəticəsidir və mənim üçün maraqlı məqam nədən ibarətdir? Ermənistanı yəni xaosdan və münaqişədən bəhrələndiyini qeyd elədi türkiyəli ekspert. Məsələ bundan ibarətdir ki, Ermənistanın xaosdan və müharibədən bəsləndiyi 30 il ərzində əhali dinamikasına icazənizlə baxaq. 1992-ci il baş verən Xocalı soyqırımında Azərbaycanın əhalisinin sayı 7 milyon olubdu. Ermənistan əhalisinin sayı 3 milyon. Keçən 30 il ərzində Azərbaycanın soyqırıma məruz qalmasına baxmayaraq, əhali sayı 3 milyon artdı və 10 milyona çatdı. Ermənistan soyqırım etməsinə baxmayaraq, əhali sayı 3 milyondan düşdü 1 milyon yarıma. Yəni, münaqişə vəziyyətində Ermənistanda əhalinin qalması ilə bağlı argumentlər heç vaxt özünü doğrulda bilməz. Əksinə, azalmaq üzrədir. Xüsusən də bu döyüş bölgəsində dünən gördü sırağa gün. Zərərsizləşdirilən döyüşlər içərisində, muzlular içərisində kifayət qədər qadın var idi. Bəli, terrorist. Bu da başqa bir məsələdir. Və nəhayət mən burada hədəf deyəndə ki, Azərbaycan prezidentinin hədəfi Türkiyə ilə bağlı hansıdır? Xatırlayırsınız, cənab prezident açıq şəkildə, açıq mətnindən qeyd elədi ki, Ermənistan razılaşsa da, razılaşmasa da Zəngəzur dəhlizi istənilən versiyayla işə düşəcək. Və həmin o məsələ bugün icra olunmağa başlayıbdır. Biz onun sadəcə xəritə üzərində müharibə versiyasını görürük. Amma təbii ki, bağlı qapılar arxasında daha böyük mübarizənin getdiyini şahidik. Və bunun Türkiyə tərəfinə baxaq icazənizlə. Qısa şəkildə onu deyim ki, Türkiyə Azərbaycanla bu son müharibə ərəfəsində artıq qeyd elədi ki, Ermənistanla olan sərhəd açılımına dair danışıqları bloklaya bilər. Ona görə ki, Ermənistanın təcavüzkar addımları davam eləməkdədir. Və məsələlərinin başqa bir mahiyyəti bundan ibarətdir ki, Azərbaycana bu periodda bütün dünya üzərimizə gəldiyi bir dönəmdə kiçik bir nüans oldu. Azərbaycan əslində nə istəyir? İlin sonuna doğru sülh müqaviləsi imzalansın. Azərbaycan sülh müqaviləsi məsələsini gündəmə gətirən kimi bütün dünya lobbisi, erməni lobbisi, arxasındakı güclər, qlobal sərmayə Azərbaycan əleyhinə çıxış eləməyə başladı və böyük bir təzyiq kampaniyasına başladılar. Burada Türkiyə Azərbaycanın yanında yer aldı.
Və sənə hocamız qeyd elədi ki, burada Türk Dövlətləri Təşkilatı da var. Və mən qeyd edeyim ki, artıq Türk Dövlətləri Təşkilatının varlığı Rusiyanın qurduğu KTMT Təşkilatının nüfuzca və təsir rıçağına görə üstələdi. Hansı momentlərə görə? Məsələn, KTMT Təşkilatında mövcud olan Qazaxıstan var, Qırğızıstan var. Qırğızıstan sözü gedən bu günlərdə öz ərazisində parlament ratifikasiya elədi. Türkiyə bayraqdarlarını istehsal edən zavod açdı. Bu birinci strateji addım oldu. İkinci addım bundan ibarət oldu ki, Tokayevin Azərbaycana dair çıxışını izlədik biz. Yəni, delimitasiya, demarkasiya edilməmiş bölgə var. Paşinyan doğrudan maraqlı qeyd edir ki, Ermənistan SSR deyən bir ərazi vahidi var və onun əsasında tanınma aparılmalıdır. 1920-ci il xəritəsinə baxsaq, o zaman Azərbaycan ərazilərinə aid Zəngəzur bölgəsi. Bəli. Bugün Azərbaycanın hərbi əməliyyatlar həyata keçirdiyi bölgə neytral zona əslində hesab olunur, yəni müəyyən olunmamış və tarixlə Azərbaycana aiddir. Bəli, və ən nəhayət Türkiyənin Azərbaycanı dəstəklədiyi xüsusi bənd BMT-nin 51-ci maddəsindən bağlıdır. Ona görə ki, Azərbaycan ordusunun həyata keçirdiyi, elə hesab edirəm ki, bu əməliyyatın adını da buradan mən şəxsimə görə elə hesab edirəm ki, bunu vətən sancağı adlandıra bilərdik bu əməliyyatın adını. Bəlkə də yəqin ki, o cürdə adlandıracaq, bu ada bir dəstək də gələ bilər. Çünki vətənin sərhədlərini ermənilərə tanıtma əməliyyatıdır. Çünki ermənilər yüzlə ərzində sərhədin hardan başladığını bilmirdilər. Azərbaycan ərazi vahidindən istifadə ediblər, istismar ediblər, otlaqlardan, əkin yerlərindən və bugün ortaya çıxan mənzərə göstərir ki, onlar artıq qəbulləməlidirlər. Hansı xəttdən onların ərazisi başlayır və Azərbaycan harda bitir, harda Ermənistan başlayır. Yəni, zaten tarixə getmirəm, müasir dönəmdən danışıram. Bəli. Bu mənada mütləq şəkildə bu həqiqətləri qeyd eləməliyik və elə düşünürəm ki, cənab prezidentin, bax bu məsələdə doğrudan da strateji addımı, Türk dünyasının inşa olunması, Azərbaycanın onun mərkəzində yer alması, ona mani olan güclərin zərərsizləşdirilməsi böyük bir siyasətin tərkib hissəsidir və bu yolda Azərbaycan xalqının çiyinləri üzərinə, təbii ki, orada şəhidlərimizin ayrıca bir rolu var, orada xalqın, çünki bu xalqın ordusudur və şəhidlər də xalqın şəhidlərdir və əlbəttə ki, bütün verdiyimiz şəhidlər və əldə etdiyimiz 1 millimetr ərazi vahidi belə Cənab Prezidentin Ali Baş Komandanın danışıqlar masasında daha güclü şəkildə yumruğunu masaya vurmasını şərtləndirir. Düzdür. Yekunlaşdıranda dediyiniz məsələyə toxunub bitirmək istəyirəm. Həqiqətən də bütün bu uğurların kökündə çox güclü diplomatiya dayanır. Cənab Prezidentin diplomatiyasıdır. Bir zaman biz qonaqlarla danışanda Tovuz döyüşlərindən də paralel aparırdılar. Biz orada yenə də biz dövlət sərhəd, bizim Tovuzda vurulan, bizə edilən hücum Ermənistanın ərazisi sayılırdı, oradan atırdılar. Amma biz, Cənab Prezident dedi ki, biz ora girə bilərdik, amma girmədik. Biz onları artılamasına cavabını verdik, hatırlayırsınız bu fikirləri. Təbii, təbii. Daha sonraki dönəmdə də müharibə baş verəndə biz nə, hansı addım attıq göz önündədir. İşğaldan azad elədik və bugün quruculuq aparırıq. İllərlə oranı nə vəziyyətdə saxlayıb, bu da bəllidir. Amma bugün, biz bir qədər öncə də bunu danışdıq. Bizim vətənimiz olan Zəngəzur bölgəsindən, amma erməninin atəş nöqtələri olan, indi hələ ki delimitasiya olmayıb, bilinmir, sərhədi qeyd elədiyimiz kimi bilinməyən bir nöqtə, amma biz artıq o ərazidə biz indi tamam dəyişib bizim taktikamız və yanaşmamız və biz indi orada onları səsini susturduq. Bugünə qədər edilən, bütün əldə edilən uğurun kökü çox düzgün diplomatiyaya bağlanır. Mütləq burada bir replika, icazənizlə. Vaxtımız varsa qısa bir şey qeyd edeyim. 2020-ci ilin kampaniyası qalibiyyətlə başa çatdı. Bəli. Bu baş verən döyüşlər həmin qalibiyyət kampaniyasının son akkordlarıdır. Və bu qalibiyyətin davamı olaraq ortaya belə bir mənzərə çıxartdı, nəticə çıxartdı ki, artıq 2020-ci il vətən savaşının legal nəticələrinin Ermənistan cəmiyyəti tərəfindən qəbul edilməsi 12 ayın 12-sində başlayan əməliyyatlar nəticəsində mümkün oldu. Bu, eyni zamanda dünya erməniliyinə və lobbisinə böyük dərs oldu. Ona görə bundan sonra fərqli mənzərə görəcəyik. Çox sağ olun. Təşəkkür edirəm. Ətraflı, detallı bütün məsələlərə minnətdaram sizə. Hörmətli tamaşaçılar, biz üzbə-üz verilişində bir çox ekspertlərlə, türkəli qonaqlarla biz Ermənistanın düşdüyü aciz durumdan danışdıq. Bundan sonra da yenə belə bir addım atacaqsa, o yenə də eyni vəziyyətə, layiq olduğu vəziyyətə düşəcək. Onun bir yolu qalıb, sülh müqaviləsinə imza atmaq, Azərbaycan və Türkiyənin böyüklüyünü qəbul etmək. Təşəkkür edirəm, diqqətinizə görə sağ olun.